Biz Olsun abi, kırmızı olsun diye ben çağırsın. lazım olsa siz beni yıkabilirsiniz. Ben bir tane sizi açacağım. Olur. Aha. Salam verirəm əziz kollegalar. Ümid edirəm ki siz məni eşidirsiniz. Online webinarımıza xoş gəldiniz. Bizim bugünkü tədbirimiz endokrinologiyada hipertenziya və dislipidemiyalar mövzusu olacaqdır. Hamınızı bir daha xoş gördük. Hayf ki epidemioloji vəziyyətlə əlaqədar offline görüşə bilmirik. Amma sağ olsun Egis firması, mən kollegalarım adından Egis şirkətinə təşəkkürlərimizi bildirmək istəyirəm. Onlar bu imkanı yaratdılar bizə ki, biz sizinlə canlı olaraq, belə deyim, internet üzərindən müəyyən mövzuları müzakirə edək. Mən sizə bu mövzuda mühazirəmi oxuduqdan sonra siz sorunda yazı qisminə, mən yəni sizi hiss edə bilmirəm, amma siz hansısa suallarınız olursa onu sual qismində aşağıdan yazabilirsiniz. Mühazirənin sonunda mən sualları oxuyub onlara cavablar verəcəm. Bir daha mühazirəmizə xoş gəldiniz. Endokrinologiyada hipertenziya və dislipidemiyalar mövzusunda söhbətimizə başlayırıq. Əziz həmkarlar, endokrinologiya bütün təbabətlə əlaqədar bir elmdir, bilirsiniz. Biz bütün təbbin bütün bölmələrlə əlaqədar bir ixtisasa sahibik. Və demək olar ki, bütün ixtisas sahibi həkimlərlə bir araya gələ bilirik. Eyni zamanda kardioloqlarla da gələ bilirik. Çünki kardioloqlarla bizi birləşdirən, onların da marağında olan hipertenziya və dislipidemiya mövzusudur. Təbii ki, hər bir diabetli xəstə müəyyən kardiovaskular risk və bir problemi, bu kardioloji bir yükü daşıdığı üçün, kardioloqlar üçün də maraqlıdır. Və dünyada piyələnmə, lipidologiya və hipertenziya bütün işçi gruplarda bərabər öyrənilir. Yəni, bu ixtisaslar hər zaman bərabər araşdırılır. Çünki iç-içədir bunlar. Biz zaman-zaman kardiologiya ilə ortaq mövzuları əhatə edəcək, mühazirələri keçmişik. Lipid simpozyumdan görüntüləri görürsünüz. Dəyərli kardioloqumuz Fuad doktoruna bərabər son seminarımız oldu. Biz zaman-zaman müxtəlif illərdə bu mövzuya toxunmuşuq. Nə qədər danışsaq da bu son sərhədi bilinməyən bir ucu açıq mövzudur. Bu da online webinarımızda həmin mühazirələrin bir davamıdır. Əziz həmkarlar, arterial hipertenziya fizioloji bilgilərimizi xatırlayacaq olsaq, sistolik təzyiqin 140 mm civə sütunu, diastolik təzyiqin 90 mm civə sütunundan artıq olduğu hala deyilir. Və arterial təzyiq kardiyak output'un və periferik damar dirəncinin bərabər olaraq, cəmi olaraq biz qəbul etməliyik. Amma təbii ki, xəstə sakit şəraitdə ən azı 2 dəfə ölçülərək təzyiqi qeyd etməliyik. Xəstə hansısa təsir edən dərman vasitəsi qəbul etməlidir. Arterial hipertenziya bir pandemiya halına gəldi. Artıq pandemiya bizim leksikonumuzda çox işləndi. Bu, sakit bir düşməndir. Mən düşünürəm ki, arterial hipertenziya diabetlə bərabər elə bir pandemiyadır ki, hətta koronavirus pandemiyasını kölgədə qoyur. Çünki bu mövsümü xəstəliklər bəşəriyyət hər zaman yaşayıb gəlib keçəcəkdir. Amma arterial hipertenziya çox illər insanlarla bərabərdir. Çünki bu modern çağımızın bir xəstəliyidir. Qrafikdə görürsünüz, illər ərzində siz 1950-ci, 60-cı illərlə müqayisədə dünya əhalisinin sayına müvafiq olaraq hipertensiv xəstələrin sayında artdığını görürsünüz. Bu çox xoşladığım bir slayddır. Çünki qan təzyiqinin kontrolü çox çətindir. Dünyada hər 3 insandan birində təzyiq vardır. Hər 3 insandan biri təzyiq xəstəsi olduğundan xəbərsizdir. Hər 3 təzyiq xəstəsindən biri isə təzyiqi kontrolda deyildir və bu çox ciddi bir məsələdir. Təbii səviyyələrini görürsünüz. Sistolik arterial təzyiqin və diastolik arterial təzyiqin
optimal, suboptimal normalarını görürsünüz. Birinci, ikinci, üçüncü kreditlerini görürsünüz. İzole sistolik hipertenziya, arterial təzyiqin 140'dan yuxarı sistolikdir, diastolikin 90'dan aşağı olduğunu halları görürsünüz. Biz həkim olarak en azı xəstəmizin hansı kreit hipertenzik xəstə olduğunu bilməyimiz lazımdır. İzole sistolik hipertenziya daha çok yaşlı insanlarda, heriatrik grupta daha çok rast gəlinir. Bu, ümumi səhiyyə təşkilatının verdiği bir klassifikasiyadır. Tarixi məlumatları diqqətinizə çatdırmaq istəyirəm. İlk olarak Rivaroci tərəfindən təzyiqin yoxlanılması ilk dəfə dünya belə deyim, təbabətinə bir invaziv yolu, qeyri-invaziv yolu ölçülmə metodunu icad etdi. Karatkov isə bildiyiniz kimi Rus cərrahıdır. Bu, vaskulyar cərrahlardan biridir. Rus cərrahiyyəsinin, ümumiyyətli cərrahiyyənin pionerlərindən biridir. Karatkov səsləri kimi bilinən auskultativ metodu təklif etdi. Hər bir pasiyentin, əziz həmkarlar, qan təzyiqi ölçülməlidir. Bəzən xəstə dəfələrlə həkim qəbulunda olur. Bunu hər zaman vurğuluyuram. Mütləq biz xəstəmizin kardiolog olmasaq da, nefrolog olmasaq da xəstəmizin qan təzyiqini ölçməliyik. Çünki təzyiqin yüksəlməyi artıq xəstəmizin kardioloji bir yük daşıdığını göstərir və xəstənin ümumi metabolizm haqqında bizə bir məlumat verir və bu bizim işimizə hər zaman faydası var və bəzən xəstələr ki, təəssüf ki, həkimlər hətta kardioloq qəbulunda olmuş təzyiq ölçülməmiş. Bu məsələlər olmamalıdır. İkinci bir tərəfdən xəstənin qan təzyiqi düzgün şərtdə ölçülməlidir. Bu çox önəmlidir. Ayaq üstü olmalıdır, qolun altı dəstəkdə olmalıdır, sıxıcı boğucu paltarlar çıxarılmalıdır, elektron təzyiq ölçən aparatları istifadə olunmamalıdır, qol ürək rizasında bərabərində olmalıdır. Bunlar xəstə yetirən kimi yox, heç olmasa 5 dəqiqə xəstə nəfəsini dincəlib sonra ölçülməlidir. Bunlara diqqət etməliyik. Biz xüsusən yaşlı əhali, bəlli bir yaşda olan insanların 40-45 yaşdan yuxarı xüsusən, bu hamısına aid təbii ki, amma yaşlı əhalinin xüsusən hər bir qəbulumuza gələn xəstənin qan təzyiqini ölçüb xəstəyə məlumat verməliyik. Çünki çox vaxt xəstələr təzyiqindən xəbərsiz olur. Hipertoniya tibbin aktual mövzusudur. Civəri tonometrləri ölçülməyi hər zaman biz tövsiyə edirik təbii ki. Pseudo hipertenziyaları diqqətinizə çatdırmaq istəyirik. Xəstənin panik halından, həyəcanından, stresindən qaynaqlanan ağ xalat hipertenziyası var. Bu 20-30% halda xəstələrdə narazılıq yaradır. Yalançı rezistentlik var. Xəstəyə uyğun istirahat verilmədən xəstə getirən kimi təzyiqini ötdü, 153-dü. Sentetiz təzyiq xəstəsiz deməyimiz doğru bir yanaşma olmaz. Mütləq bir şəkildə xəstənin içdiyi dərmanları araşdırmalıyıq. Çünki dərmanlara bağlı tranzitor hipertenziyalar da var. Dərmanlar da təzyiq yaradırmış. Bunların içərisində antidepresantlar, hansı ki çox istifadə olunur, steroidlər, anabolik steroidlər, oral kontraseptiklər, məsum görünsə də bu dərmanlar kontraseptiklərin təzyiq yaratma xüsusiyyəti var, immunosupresiv preparatlar, vaskulyar endotel böyümə faktoru inhibitorları, eritropoyetin preparatları, ağır metallar, vitaminlər, xüsusən B qrup vitaminləri, bəzən bitki çayları, bitki mənşəli preparatlar, fitoterapiya məşğul olan daha çox sevən xəstələrdə təzyiq yüksələ bilər. Mütləq xəstəyə təzyiq dərmanı yazmamışdan qabaq içdiyi dərmanın nə olduğunu bilməmiz lazımdır. Təzyiq xəstəliyi ağırlaşmaları ilə qorxuludur. Çünki bu xəstədə ürək çatışmazlığı, koronar arteriyaların xəstəliyini yaradır zamanla, sol mədəciyin hipertrofiyasını yaradır, serebrovaskulyar xəstəliklər insultların səbəbidir, periferik damar xəstəliklərinə səbəb olur, göz damarlarında torlu qişanın qopmasına səbəb ola bilər və aorta reseksiyasına qədər, belə deyim, cırılmasına qədər aparıb çıxara bilər və bir sıra xəstəliklərə səbəbidir və ən başçası isə insult. Xəstədə bir insult söhbəti varsa, mütləq bunun arxasında bir böyük mühayisə hallarda hipertenziya xəstəliyi vardır. Hər hansı bir xəstəni siz EHO-ya göndərəndə orada təbii ki diastolik disfunksiya, sistolik disfunksiya, daha çox diastolik disfunksiya görürsünüz. Ürəkdə bir hipertrofiya görürsünüz. Bu major bir risk faktorudur. Ürək çatışmazlığı üçün və ölüm səbəbidir. Biz bu xəstənin etiyolojisinə baxacaq olsaq, arterial hipertenziya primer və sekundar olmaqla iki yerə ayrılır. Essensial hipertenziya heç bir etiyolojisi bizə məlum olmadığı üçün idiopatikdir. Biz bunun ona görə adını primer qoyuruq. Və genetik əsaslı, daha çox bu tip ailələrin, ailə üzvlərinin böyük bir qismində, yaxın əqrabaların hamısında təzyiq xəstəliyi var. Bizi daha çox endokrin olaraq maraqlandıran sekundar ikincili hipertenziyalarda bunlar təsir təxminən 10%-ə qədər bir yeri tutur. Renal böyrək xəstəlikləri, renovaskulyar stenozlar, bənzəri problemlər, damar küsurları, məsəl üçün aortanın koarktasiyası,
Bu çox ciddi bir problemdir. Çünki aortanın koarktasiyası ilə müraciət edən bir çox xəstələrimiz oldu. Əslində bunlar pediatrik yaş qrupunda araşdırılmalıdır, yoxlanılmalıdır. Daimən baş ağrıları ilə gələn xəstənin aşağı ətraflarında nazikləşmə və müayinələr zamanı koarktasiya aşkar olunur. Bu da çox vaxt hipertenziya səbəbidir. Təbii ki, bu daha çox kardioloqların məşğul olduğu işlərdir. Amma bizə də gənc yaşlarda təzyiq olduğu üçün bəzən göndərilib koarktasiya tapdığımız xəstələr də olur. Nevroloji, psixiatrik səbəblər, medikamentoz xüsusən steroid qəbulu, gestasional hipertenziyalar da sekundardır. Bilirsiniz ki, bu hamilələr 20-ci həftəsindən sonra başlayıb, postpartum diaqnoz edilən bir təzyiq növüdür və endokrinopatiyalar. Təbii ki, sekundarların içərisində müəyyən qismində endokrin xəstəliklərə bağlıdır, hansı ki, bu bizim birbaşa vəzifəmiz bu xəstəlikləri araşdırmaq olmalıdır. İkinci təzyiqi biz hansı xəstələrdə düşünürük, xüsusən gənc yaşlarda? Essensiyel hipertenziya üçün ailə anamnezi olmayan, yaxın əqrəblara təzyiq olmayan xəstələr. Dərmanlara davamlı, dərman qəbul edir, amma refraktirdir, dərmana cavab verməyən təzyiq xəstələrdir. Yuxu apnoe sindromu olan xəstələrdir. Yuxu apnoe sindromu olan xəstələrin 60% halda təzyiqi vardır. Renovaskulyar böyrək xəstəlikləri, böyrək arteriyasında stenoz, glomerulonefrit, polikistit böyrək xəstəlikləri və s. olan xəstələrdə essensiyel təzyiqdən daha çox bir sekundara düşünməliyik. Endokrin mənşəli hipertenziyanı düşündürən əlamətlər nələr olacaq? Xəstədə bir adrenal kütlə varsa, pediatrik yaş qrupundadırsa, adolesan dövrdədirsə, 40 yaşında və gənc yaşda olan bir hipertenziyadırsa, mütləq bizim ağlımızın ucunda bu xəstənin endokrin bir xəstəliyi olmağı gəlməli, ağla gəlməlidir. Xəstə hansısa bir endokrin disfunksiya, anamnez və əlamətlər varsa, endokrin bir xəstəliyi düşündürəcək hansısa bir klinika, simptomatika varsa, xəstədə akromegaliya, kuşinqoid görünüş, striyalar, piylənməsi, yumurta polikistozu, hansısa simptomatika varsa, ataklar halında davam edən maligin, bəd gedişli hipertenziya varsa, bu xəstələrdən endokrin mənşəli hipertenziyanı görməliyik, düşünməliyik. Bunu daha çox əslində kardioloqlar görüb düşünür və onlar bizə müraciət etməlidirlər, göndərməlidirlər. Eyni zamanda hipertenziyası olan bir xəstənin anlamsız bir kalsi yüksəkliyi varsa, kalidə düşüklük varsa, natri yüksəkdirsə, yaxud daha irəli hallarda aldosteron yüksəkliyi varsa, tiroid disfunksiyası varsa, qan şəkərində bir dəyişiklik varsa, glukoz intoleransı varsa, bu təzyiqin endokrindən mənşəli qaynaqlandığı düşünülərək bu xəstələrdə endokrinoloqa yönləndirilməlidir. Men sindromu, bu da ayrıca bir genetik sindromdur. Yəni, çox ciddi bir xəstəlikdir, neddir, neyroendokrin törəmədir. Bunlar təbii ki, bizim sahəmizə aid olacaq xəstəliklərdir. Endokrin mənşəli hipertenziyaların daha çox hipofiz, mərkəz, tiroid, paratiroid və adrenal vəzlərimiz daha çox məhsuldur, daha çox bu xəstələrdə olur. Daha çox bizim endokrin mənşəli hipertenziya söylədikdə daha çox ağlımıza gələn böyrək üstü vəzləri olur. Böyrək üstü vəzlərin içərisində daha çox hiperaldosteronizm. Yəni sanki endokrin mənşəli hipertenziya aldosteron yüksəkliyi ibarətmiş kimi daha çox kardioloqlarında bir gənc xəstəmiz var, bu xəstədə təzyiq yüksəkliyi var, aldosteron problemi ola bilərmi? Amma biz təbii ki, digər endokrin patologiyaları unutmamalıyıq. Amma endokrin mənşəli gənc yaşlarda olan hipertenziyaların içərisində ən vacib səbəblərdən biri də hiperaldosteronizm, aldosteron yüksəkliyidir. Adrenal insulinotomların 2% halda hiperaldosteron özünə qayaqlanır. Rezistens hipertenziyaların, yəni xəstənin 17-23% halda dərmanlara davamlı hipertenziyası olan xəstələrdə aldosteron probleminin olmağını unutmamalıyıq. Orta ciddi hipertenziya halları, klinikalları isə 6% hallarda hipertenziyanın səbəbini primer hiperaldosteronizm əhatə edir. Biz buna Kohn sindromu deyirik, yəni alimin adı ilə adlandırılır bu. Aldosteron sekresiyasını edən adenoma bağlı bir klinik tablodur. Amerikan endokrinoloqu Kohn'un şərəfinə 55-ci ildə Michigan Universitetində bu xəstəliyi təsvir etdiyindən onun şərəfinə adlandırılmışdır. Təbii ki, aldosteron problemləri, hiperaldosteronizm çox böyük bir bölmədir. Bu haqqında da ayrıca bir seminar mövzusu, webinar mövzusu lazımdır buna danışmağa. Amma biz daha çox bunun primer hiperaldosteronizmin nə üçün təzyiq yaratmaq səbəblərini araşdıracaq olsaq, bunun patofiziyologisini bilməyimiz lazımdır. Çünki bunun bir xüsusiyyəti var. Bütün əslində qalsa glukokortikoidlərin, steroidlərin mineralokortikoid effekti var. Aldosteron bir mineralokortikoiddir. Bunu unutmamamız lazımdır. Bu nefronun distal tubulara natrium suyu tutub intravaskulyar maye həcmini artıraraq hipertenziyaya səbəb olur və bu xəstələrdə hipokalemiya və hipernatremiya olur.
Çünki bu xəstə bu aldosteron hormonu adətən kalinə atır, natrini tutur. Bunu unutmamamız lazımdır. Arada sizə belə bir göz istirahəti verirəm doğma Bakımızdan, həsrət qaldığımız küçələrinə. Doğma Bakımızın bir görüntüsünü sizə göz istirahəti olaraq paylaşmaq istədim. Qrup şağını göstərdik. Həqiqətən Bakımız çox gözəldir. İnşallah pandemiya sonra gəzmək fürsətimiz yenə olacaqdır. Bunu hər zaman optimist düşünək. Cushing sindromu bir sekundar hipertenziya səbəbidir. Bu da Harvey Cushing tərəfindən, beyin cərrahı tərəfindən tərif olunan bir xəstəlikdir. Qanda kortizol yüksəkliyi xarakterizə tipik klinik simptomlarla gedən bir klinik tablodur. Cushing sindromu əlamətləri çoxdur, amma əziz həmkarlar 74% halda hipertenziya var. Bax, düşünün, görün nə qədər 91% piylənmə var. 15% halda böyrək daşı var. Misal 13% halda alopesiya var. 19% halda sınıqlar və frakturlar, osteoporoz var. Proksimal miyopatilər olur xəstədə 29%, amma 74% hallarda hipertenziya ilə bərabərdir. Cushing sindromu rast gəlmə prevalansı daha çox gənc yaşda olan qadınlarda var və bu hipertenziyanın olmağı çox vaxt bir ciddi bir diabetin olmağı refraktor hipertensiya olan xəstələrdə, xüsusən gənc yaşlarda Cushing sindromu hər zaman ağla gəlməlidir. Çox vaxt ki, adrenomaral tapılan xəstələrdə bəzən görünür ki, hətta kardioloqlar tərəfindən aldosteron yoxlanılır, Cushing yoxlanılmayıb, kortizola baxılmayıb. Belə hallarında klinik praktikada rastlaşılır ki, xəstə Cushing sindromuna əziyyət çəkilmiş. Xəstələr çox şanslı rəstində qalsa endokrin hipertenziyası olan xəstələr, çünki onların xəstəlikləri müalicə olunursa artıq onlar hipertenziyaya əlvida demiş olurlar. Arterial hipertenziya niyə baş verir? Cushing sindromu təzyiq nə üçün baş verir? Çünki Cushing sindromunda ölümün səbəbi də hipertenziya və ürək damar çatışmazlığıdır. Bunun yaranmanın səbəbi kortizolun artmış sekresiyası və mineralokortikoid təsiri, aldosterona bənzər təsir və insulin rezistentlik pilus təsirindən yaranır. Akromegaliya növbəti bir səbəbdir və ya gənc yaşlarda olsa biz buna gigantizm deyirik. Ektopik olaraq böyümə hormonu, yaxud da qroy hormonu, releasing hormonu artmış sekresiyasına bağlı nadir bir metabolik xəstəlikdir. Tipik əlamətləri, təbii baş ağrıları, tərləmə, hər zaman sizə akromegaliya, böyük, belə necə deyim sizə, klinik tablo ilə, şirik görünüşü ilə gəlməyəcəkdir. Atipik silinmiş, yeni başlayan hallarda da olur bu xəstələrin. Bunlarda da arterial hipertenziya, təbii ki, akromegaliyada klinik əlamətlərin bir komponentidir, bunu da unutmamamız lazımdır. Prevalansı 1 milyona 40 nəfər olaraq düşür. Düşən bu xəstəlik pituitar bir adenomdan qaynaqlanır. 35% halda hipertenziya ilə bərabərdir. Səbəb insulin rezistentliyi artmış böyümə hormonu IGF-1-in metabolik təsirlərlə bağlı olaraq böyrəklərdə suyun və natrium reabsorpsiyasının artması hiperparvolemiya ilə əlaqədardır. Preoperativ antihipertensiv dərmanlar bu xəstələrə verə bilərik. Klinik praktikada müraciətən bir xəstəni göstərmək istəyirəm. Ortadakı mənim əlimdir. Bu xəstənin baxın gənc yaşda xanım əlləri boyalı dırnaqları, barmaqları görürsünüz. Gənc yaşda bir xanım əllərinə baxın. 10 il ərzində bu xəstənin hətta yaxın bir qohumu da həkim olduğu halda hiss etməmiş bu xəstəliyi. Bu xəstənin mənim yanıma müraciət səbəbi yüksək təzyiq, dərman təsirinin qəbul olunmamağı, bir də yuxuda apnesi var xanımın, özü dediyinə görə boğulmaları olur yuxuda. Sanki zobun var yoxlamaq, amma araşdırdım ki, xəstənin akromegaliyası var. Bu onun biləklərinin çox belə deyim ilgimi çəkdiyi üçün bunu sizə paylaşmaq istədim. Ortadakı mənim əlimdir. Və bu xəstənin çox gözəl akromegali yanın aparılan cərrahi müalicədən sonra çox inanılmaz bir nəticə oldu. Xəstənin ayaqqabı ölçüləri kiçildi, təzyiqi düşdü və s. Yəni bəzən akromegaliya xəstəsi görüntüdən daha çox təzyiqlə xəstənin müraciət etməsinə də səbəb ola bilir. Feoxromastoma təbii ki, endokrin mənşəli hipertensiyalardan danışaraqsa feoxromastoma danışmaq olmaz. Mən bu xəstəliklər hamısı böyük mövzular olduğu üçün sadəcə qısa-qısa üzərindən keçməyə çalışıb sizin diqqətinizi çatdırmaq istəyirəm bu məqamları. 0.2% halda bir hipertenziya səbəbidir, yaxud da hipertenziyalı xəstənin 0.2% halda səbəbi feoxromastomadır. Daha çox ataklar halına rast gəlilən, daha çox 40-50-ci dekadlarda qadın kişi nisbəti bir-bir olan endokrin mənşəli bir hipertenziyadır. Refraktor hipertenziyaların, hiperadrenalin simptomatikanın, paroksizmal hipertenziya tutmalarının və ailəvi insidentoloma və ya hipertenziya anamnezi zamanı ağla gəlməlidir. PO tapdığını xəstəni düşünün ki, Whipping-Hinder-Laws xəstəliyi, Bemeriki sindromu, hansı genetik sindromların bir komponenti ola bilər bu xəstələr. Söylədiyim ki, multiple endokrin neoplazilər PO ilə bərabər hipertenziya səbəb ola bilər. Von Richthofen xəstəliyi olan neurofibromatoz tip 1 kimi
xəstəliklər 5% halda FeO ilə bərabərdir. Bu gen mutasiyasına bağlı bir xəstəlikdir. Və von Hippel-Lindau xəstəliyi dediyimiz 20-30% haqqında bəhs etdiyim feoxromoxistoma ilə bərabər böyrəkdə renal karsinom, retinal angiolipom, pankreatik kistlər və s. ola bilir. Bu da xromosom anomaliyası ilə gedən bir xəstəlik olub, netlərə aiddir. Bunlar da çox faiz halda ailəvi olub və endokrin mənşəli hipertenziyanın səbəblərindən biridir. Ailəvi feoxromosomlara eyni zamanda içərisində olan karnit kompleksi, yaxud heç bunlara aidiyyat olmayan Down sindromu kimi genetik xəstəliklərdə də hipertensiya ola bilir, hər zaman araşdırılmalıdır. Ekstra feoların bir növdə paraqangliomlardır. Hətta mən xatırlayıram, bizim bir xəstə var idi, çox ciddi refraktor bir təzyiqi var idi. O xəstənin bütün analizləri FEO deyirdi, amma xəstənin bütün abdominal ultrasonu, MR-ı hamısı normal gəldi. Bu xəstənin qulağında, orta qulağında glomus timpani taparaq bir paragangliomanın endokrin mənşəli hipertenziya yaratdığını öyrəndik və əməliyyatdan sonra o xəstəliyinə və bir sürü təzyiq dərmanlarına əlvida dedi. Çünki 10% halda ekstra adrenal feolar və yəni paraqangliomlarda bəzi endokrin mənşəli təzyiqə səbəb olur. 85% abdomen yerləşdə də 3% baş boyun nahiyəsində 12% toraksda ola bilər. Malign potensialı 3-4% haldadır. Bunun yanaşma taktikası və preoperativ hazırlıq feoxromastinin bənzərdir. Təbii ki, feo da ayrıca bir seminar mövzusudur. Diqqətinizi çəkmək istədim. Növbəti bizim endokrin mənşəli hipertenziya verən xəstəliklərdən biri tiroid xəstəlikləridir. Bütün tiroid disfunksiyaları arterial hipertenziya ilə bərabərdir. Hipertiroidizm təbii ki, kardiyok outputu artırdığı üçün bu xəstələrdə çox ciddi sterik, sistolik qan təzyiqində bir yüksəlmə olur. Təbii ki, diaqnozu və müalicəsi endokrinologlarımız üçün çox rahat aydındır, amma ağla gəlmək lazımdır. Biz o şeyi hər zaman tapırıq ki, o şeyi axtarırıq, əziz kollegalar. O şeyi tapırıq ki, o şeyi axtarırıq ki, o şeyi bilirik. Mütləq şəkildə hipotiroidizm, hipertiroidizm, endokrin mənşəli hipertenziyalarda hər zaman tiroid disfunksiyası araşdırılmalıdır. Arterial hipertenziya hipotiroidiyada da baş verir. Çünki bu xəstədə metabolizm zəifləyir. Xəstədə yetərli toxuma perfuzyası olunur. Periferi damar rezistansı artır. Kardiyod output azalır. Diastolik təzyiqin yüksəlməsi ilə baş verən bir təzyiq olur. Bir də geri gəlmişdən söyləyeyim ki, hipotiroidizm çox ciddi bir sekundar dislipidemiya səbəbidir. Xəstənin test sahasını 50-60 bildiyiniz halda xəstədə dislipidemiyanı təbii ki görəcəksiniz. Öncə tiroid funksiyası qaydaya salındıqdan sonra xəstənin hədəfə çatmayan bir lipid serum səviyyəsi varsa, onu normaya salmaq üçün ondan sonra müalicə verə bilərik. Bunu unutmamaq lazım. Primer hiperparatiroidizm. Paratiroidlərimizdə endokrin mənşəli hipertenziya səbəb olur. Çünki onlarda da yüksələn kalsiyum. Çünki parat hormonu nə olur olsun kalsiyum tutmağa çalışır belə bir hormondur. Damar sərtliyini artırır. Endotop disfunksiyasına səbəb olur. Və paratiroidizm, hiperparatiroidizm tapdığımız xəstələr 10% hallarda MNKA ilə feoxromosom ilə bərabər olan bir sekundar hipertenziyası. Paratiroid adrenomun cərrahi olaraq çıxarılması ilə normotenziya bərpa olunur. Amma bəzən cərrahi müalicəyə rəğmən düzəlməyən hallarda biz bunu primer essensial hipertenziya kimi qəbul edib bu xəstələrə də yəni primer hipertenziya kimi essensial təzyiq xəstələri kimi dərman başlayırıq. Təbii ki, diabetes mellitus arterial hipertenziya iki şeydir və bunlar bir-birinə belə deyim, bağlı olan metabolik bir problemdir. Bütün diabet tiplərində arterial hipertenziya ola bilir. Şəkərli diabetdə hipertenziya riski non-diabetiklərdən 2-4 dəfə artıq rast gəlinir, bunu unutmamamız lazımdır. Tip 1 diabetdə hipertenziya mikrovaskulyar zədələnmə və nefropatiya ilə bağlı yaranır. Tip 2 diabetdə hipertenziya insülin rezistentliyi ilə bərabər metabolik sindrom bir parçası olaraq ortaya çıxır. Bunlar çox önəmli ayrımdır. Tip 2 diabet və tip 1 diabet tamamilə ayrı xəstəliklərdir. Amma bunların təzyiq yaratmasının mexanizmi də ayrı olsa da nəticə birdir. Xəstənin təzyiqi yüksəlir və bu xəstə üçün çox ciddi bir mortalitə səbəb olur. Ortaq protokollarda biz xəstənin diabet xəstə diaqnozu qoyduqsa qan təzyiqi 130-80 mm civə sütunun altında olmağına çalışmamız lazımdır. Bilirsiniz ki, şəkərli diabet dünyada çox artan bir modern qeyri-infeksiyon xəstəliklərin ən başda gələn bir problemlərindən biridir. Proqnozu bir 2035-ci ildə az qalır, 600 milyona çatacaq diabetli xəstənin sayı. Bu, yer kürəsində olan əhalinin təqribən 8% deməkdir. Yəni, 8%-ə yaxın əhali tip 2 diabet xəstəliyindən əziyyət çəkir və dünyada hər 10 saniyə şəkərli diabetə bağlı səbəblərdən bir nəfər həyatını itirir. İllik bu 4 milyon ölüm deməkdir. Dünyada hər 10 saniyə şəkərli diabetlə 2 xəstə artır. Hələ bu 7 milyon əlavə xəstə deməkdir və bu dünya ekonomiyası üçün
böyük bir maliyyə yüküdür. Şəkərli diabet olan hər üç xəstənin ikisində arterial hipertensiya təşkil olunur. Düşünün, hər üç diabet xəstəmizin ikisində arterial hipertensiya vardır. Arterial hipertensiya təbii ki, şəkərlə komorbidliyində daha öyle damar riski 3-5 dəfə, insult 3-4 dəfə, görmənin itilməsi 10-20 dəfə, uremiya riski 20-25 dəfə, qangren riski 20 dəfə artmış olur. Protokollar nə deyir? Mən 3 önəmli protokoldan istifadə etdim. Dislipidemiya tanı tədavi kılavuzu 2019, təbii ki 2020 yayımlanmadı, bizim kongresimiz noyabr ayına qaldı. Diabetes mellitus tanı tədavi izləm protokolu və hipertansiyon tanı tədavi kılavuzu. Bizim Türkiyə Endokrin Metabolizm Dərnəyinin çox böyük əmək verərək hazırladığı bu protokollar bizim üçün çox ciddi yol xəritələridir. Hər zaman hər bir həkimin endokrinologun storiusu kitabı olmalı düşünürəm. Adamın verdiyi və temdin verdiyi hədəflərdə 130 mm civə sütunu mən daha çox dəstəkləyirəm. Yaşlı xəstələrdə, təbii ki, yaşa bağlı olaraq individual biz yanaşmalıyıq. Xəstələrdə biraz yuxarıda saxlaya bilərik. Bu protokolların ortak nöqtələrindən biri xəstədə hipertenziyanın müalicəsində diabetlə birlikdə olduğu zaman ACE inhibitorlarının, angiotensin çevirici fermentin inhibitorlarının ön planda olmağı ən, belə deyim, başda yazılır. İlk planda düşünməliyik. ACE inhibitorlarının ən başda gələnlərdən biri ramipril'dir. Yəni biz bir çeşitli, çox çeşitli ACE inhibitorlarını bilirik, tanıyırıq. Bunların içərisində ramipril ən başda gələn potent molekullardan biridir. Çünki bu lipofildir. Lipofil molekul olduğuna görə toxumaya daha aktiv təsir göstərir. Qısa müddətli qısa müddət içərisində arterial təzyiqi aşağı salır və çox ciddi bir toxumada və qan plazmasında fermenti inhibit edilərək sklerotik proseslərin qarşısını ala bilir. Siz bunun aktiv molekul olaraq ramipirilatı görürsünüz. Toxumlara da aktiv penetrasiya qabiliyyəti olan ramipirilatın kaptopril və enalapirilatla qarşılıqlı müqayisədə görürsünüz ki, dəfələrcə analoji molekuladan daha yüksək lipofilliyi və penetrasiya qabiliyyətində malikdir. Ramipril molekulası analoji preparatlarla müqayisədə toxumada daha çox qalır. Həmçinin arterial təzyiqi bu stabil saxlanmağı deməkdir. Toxumalara penetrasiya qabiliyyəti analoji molekullara baxmış daha yüksəkdir. Toxuma zülalları ilə maksimal birləşir və 24 saat effektivliyini saxlayır. Arterial təzyiqə münasibəti lizomprillə müqayisəsini görürsünüz, enalapirillə müqayisəsini görürsünüz, daha üstündür. Diabetli xəstələr üçün çox önəmlidir. HEART tədqiqatı miokard infarktının birinci gündən başlayır. Ramipril qəbulu ürəyin sol mədədəciyin romiyodiləşməsinin qarşısını alır və miokardın yığılma funksiyasını bərpa edir. Atom fraksiyası bu xəstələr üçün, işemik xəstələr üçün çox önəmlidir. Ona görə biz ilk gündən işemik xəstəliyi olan infarkt keçirən xəstəyə ilk gündə ramipirili rahatlıqla təyin edə bilirik. Sübut olunmuş ki, ramipirili şəkərli diabet xəstələrində bütün kardiyovaskular ağırlaşmaları əmələ gələmə riskini aşağı salır. Siz insult riskini, infarkt riskini 32-21% aşağı salınmağını görürsünüz. Proteinuriyanı və terminal xroniki böyrə çatışmazlığı əmələ gələmə riskini əhəmiyyətli dərəcədə aşağı salır. Qeyri-diabetik nefropatiyası olan xəstələrdə ramipiril ACE inhibitorlar arasında effektiv sübut olunmuş bir molekuldur. Təxminən terminal xroniki böyrə çatışmazlığının 56%-ə qədər bunun risk aşağı salmağı və proteinini azaltmağı 52% rein tədqiqatı ilə sübut olunmuşdur. Arterial təzyiqi 24 saat nəzarət edir. Çünki bilirsiniz ki, bəzi qrup dərmanları var ki, bunların təsiri çox qısa müddətlidir və 24 saat saxlamır. Bu baxımdan ramipril 24 saat saxlayır və bu preparatın bəzi əlavə təsirləri var, quru öskürək vermək. Biz bunun misal üçün amlodipinlə kombinasiyada o effektin daha az olduğunu görürük. Həmçinin ramipril amlodipin kombinasiyalı bərabər şəkildə verilirsə, ayaqlarda ödəmə və gəlmə ehtimalının aşağı düşdüyünü görürük. Bərabər həssas qrup xəstələri var ki, hansısa deyək, ramipirilə qarşı bir əlavə təsir oldu. Bunun amlodipinlə kombinasiyasına keçirilməyi daha üstündür. Ramipril və amlodipin kombinasiyası bir-birini tamamlayan çox ciddi bir hipotensiv effekt verən və bunu sağ olsun İGİS firmasının xartil amlo şəklində müxtəlif 5-in 5-ə, 10-un 5-ə, 5-in 10-a, 10-un 10-a müxtəlif kombinasiyaları var və aşağı dozdan başlayıb maksimala qədər çatmaq lazımdır. Ondan sonra biz 3-cü molekulanı qoşa bilərik. Dünya praktikasında həmçinin bu belədir. Çünki bizim
verdiyimiz dermanlara rağmen bəzən nəticəni ala bilmirik. Məsələn, ALHA tədqiqatında sübut olunub ki, 40%-ə yaxın xəstələrdə hipertenziya dərman verilməyinə rəğmən kontrolu olmur. O zaman biz dərmanın maksimal kombinasiyasına, maksimal dozaya çıxmamız lazımdır. Yəni 5 mg deyə ramipilin effekti olmadısa, dərhal digər molekula keçmək lazım deyil. Biz onu 10 molekul mg-a və amlodipinlə kombinasiyasına aparmaq lazımdır. Bu bir sıra tədqiqatlarda sübut olunubdur. Kardiovaskular risk azalır. Kardiyal, nefro, serebro, vazoproteksiya effekti çox üstün və preventiv təsirləri var. Antiaterogen və damar qoruyucu təsirləri, endotel disfunksiyası, ramipril, amlodipin kombinasiyasında daha üstündür və 24 saat saxladığı üçün bu preparatı effektiv şəkildə biz xəstələrimizə, diabetik xəstələrimizə xüsusən təyin edə bilərik. Ramona tədqiqatı var Macaristanda aparılıb 2012-ci ildə. Bu da hər iki ramipril və amlodipinin bərabər olaraq aparıldığı bir tədqiqatdır. 32% halda şəkərli diabet xəstələrinin də riskin əmələ gəlmə riskinə, fəsadların əmələ gəlmə riskinin qarşısını alır. Effektiv və təhlükəsizliyinin eyni zamanda metabolik göstəriciləri və böyrək funksiyasına müsbət təsiri Ramona tədqiqatında daha güclü təsir olaraq qəbul olundu. Eyni zamanda arterial təzyiqin hədəf səviyyəsinə nail olunması ürəyin işemik xəstəliklərində, xüsusən işemik ürək xəstəliyi olan xəstələrimizdə, dislipidemiyası olan xəstələrdə qlukoza və triqlisirid nisbətinin belə deyim, optimallaşdırılmasında yumaqçı filtrasiyasının sürətinin qısa müddət ərzində artmağına ramipril molekulasının amlodipinlə kombinasiyası öz müsbət effektini verirdi və daha güclü təsir əldə olunmuş oldu. Eyni zamanda böyrək çatışmazlığı olan xəstələrdə əsas bizim istiqamətlərimizdən biri nədir? Proteinuriyanı azaltmaq. Mikroalbuminini azaltmaq. Bu baxımdan ACE inhibitorları proteinyası olan, diabeti olan və ya olmayan xəstələrdə ilk başda gələn preparatlardan biri ACE inhibitorlarının verilməsidir. Yəni bizim təqdimatda ramipril molekulasının verilməyi bu baxımdan çox önəmlidir. Amlodipinlə kombinasiyası daha uğurludur. Çünki bunların hər birinizdə xatırlayırsınız, bizim kardioloqların çox istifadə edib ROMB var idi. Orada hansı preparatın beta blokerlərin, alfa blokerlərin, diuretiklərin, sarsanların, ACE inhibitorların və diuretiklərin hansınla kombinasiyası ən uğurlu kombinasiya ACE inhibitorları ilə kalsi kanal blokerlərin kombinasiyasıdır. Bunun misalları ramipril amlodipin kombinasiyası çox uyğundur. Sağ olsun, yenə təşəkkürlərimizi bildirir İGİS şirkətinə ki, bu preparatı bizim reseptlərə daxil olmağına köməklik etdilər. Diabetin xəstələrdə önəmli ipuçlarının biri də pozulmuş lipid mübadiləsi və statin terapiyasının başlanması verilməsidir. Bizim təəssüf ki, diabetli xəstələrimizə ən böyük çatışmazlıqlardan biri də statin terapiyasının nəzarətin aşağı səviyyədə olmağıdır. Bunun bir neçə səbəbi var. Xəstələrimiz mediadan duyduqları, eşitdikləri, oxuduqları əsasında xolesterinin zərərli bir maddə imiş kimi, yəni faydalı bir maddə imiş, yəni xolesterin endirici dərmanların bir zərərini düşünərək dərmanı bir müddətdən sonra buraxır. Amma çox böyük bir xətada biz həkim olaraq ona qarşı olmalıyıq. Təsəvvür edin ki, bizim qəbulumuza gələn hansısa bir xəstəyə şəkər endirici bir preparatı unudaraq məsla. Statin verilməsi də bu cür bağışlanılmaz bir statin verilməli isə bu bağışlanılmaz bir xəta olar. Mütləq xəstəyə statin preparatları verilməyi lazımdır. Çünki siz aparılan tədqiqatda təsəvvür edin, diabetli və qeyri-diabetli xəstələr arasında rezidual riskin 29-16-19-14% arasında çox böyük bir riski görürsünüz. Yəni diabetli xəstələr 10% halda plasiyaya baxmış daha böyük bir risklə qarşı-qarşıyadırlar və onların daha böyük halda damar xəstəliklərinə, kardiovaskular olaylara yaxalanma riski artır. Bu riskin artması, kardiovaskular riskin artması statin terapiyası ilə bu aşağı salına bilir. Təbii ki, lipid mübadiləsinin pozulması çox böyük bir mövzudur. Xolesterin mübadilə xəstəliklərində çox böyük bir mövzudur. Bunun primeri, sekundarı, familiyari tipləri var. Biz daha çox diabetli xəstələr üçün olunan, mən son olaraq sizə müalicəsli bir deyim, müalicəsində müalicə üçün olan rekomendasiyaları burada klaslar üzrə göstərmək istəyirəm. Biz xəstəmizdə LDL xolesterolun 100-ün altında tutulmağına
çox ciddi riayət etməliyik, çalışmalıyıq buna. Çünki aparılan tədqiqatlar, heç bir tədqiqat HDL xolesterolun yüksəlməsinin kardioprotektiv və qoruyuculuğunu ortaya qoymadı. Amma HDL xolesterolun endirilməsi çox böyük ölçüdə kardiovaskular risklərdən xəstəni uzaqlaşdırmaq üçün çox önəm daşıyır. Ona görə biz xüsusən diabetli xəstələrimizə risk daşıyan, yəni skorlanma, kardiologların bir skorlama sistemi var son 10 il ərzində, önümüzdəki 10 il ərzində 10% miqdarında əgər yaşam riski xəstənin azdırsa, bunlar çox yüksək risk qrupuna daxil olur və bunların xolesterolları daha aşağı salınmalıdır. Amma xəstə diabetlidirsə, 100 mg desitin altında salınmaq artıq şərtdir. Bütün diabetlilərə bir statin vermək məcburiyyətindəyik. Bir neçə istisna var. Bu TEMDEM protokolunda da belədir. Əziz kolleqalar, 40 yaşdan kiçik gənc xəstədirsə, digər risk faktoru yoxdursa, hər hansı bir ağırlaşması, mikrovaskulyar, makrobaxışlı ağırlaşması yoxdursa, LDL xolesterolu dərmansız, statinsiz 100 mg desilitrinə azdırsa, bu xəstəyə statin verməyə bilərik. Bəli. Amma düşünün ki, bu istisnalar o qədər dardır ki, bizə 100 müraciət edən xəstənin bəlkə 3-ü 5-i burada daxil ola bilər. Biz hər bir bizə müraciət edən xəstəyə statin vermək məcburiyyətindəyik. Xəstə statin içirmi? Bir düşünün, 10% halda gələn xəstələrin bəlkə də doğru düzgün statin içər ya içməz. Xəstələrin böyük bir qismi statini içir buraxır, yaxud bunu belə deyim, daimi dərman kimi qəbul etmir, yaxud hərdən bir içir, yaxud da belə deyim, stendi yoxdursa içmir. Amma baxmalıyıq ki, şəkərli diabet xəstəsi, kardiovaskular xəstəliklər üçün, ürək damar xəstəliklər üçün major risk faktoru deyildir. Şəkərli diabet ürək damar xəstəliklərinə bərabər bir xəstəlikdir. Bu baxımdan biz demək olar ki, bu dediyim 4 istisna xaric bütün diabetlərə statin verməliyik. Xəstə LDL-si 101-dirsə artıq verilməlidir. Xəstə 40 yaşdan kiçikdir, siqaret çəkirsə, diabeti varsa, LDL-si 70 olsa belə dərman verməyimiz lazımdır. Və statin ömür boyu veriləcək bir dərmandır. Bunun həkimdən qərarsız kəsmək olmaz. Çünki bunun yarar-zarar olanı var, türklərin sözü ilə desək belə. O qədər faydaları və yararı var ki, o zərərləri də bəzən qəbul etmək məcburiyyətindəyik. Bəzən də sizə bir şey deyim, yeri gəlmişkən. Bəzən milligram desilitr millimolla verilir. Əziz həmkarlar, bir ekstra bilgi olaraq bunu xüsusən gənc həmkarlarıma söyləmək istəyirəm. Kofisiyent 39-dur. Əgər sizin xəstənizin deyək nanogram millimolla ölçülür 6.2-dirsə, bu 240-39-a vuracaqsınız. Yaxud da xəstənin 70-dirsə milligram desilitrinə 39-a böləcəksiniz, 1.8 millimol olacaqsınız. Bu kofisiyentində düşünürəm ki, sizə deməyin bir faydası var. Statin xaric terapiyalarda ezetimib başda gəlir. Biz xəstələrimizə daha çox statin veririk. Statin bizim, belə deyim, xolesterin mübadiləsi pozulmuş, xüsusən diabetli xəstələrim üçün başda şəkər endirici preparatlarımızın yanında olacaq, hətta insulin qədər, oral antibiotik bir ajanta qədər əhəmiyyətli bir qrupdur statin xəstəyə verilməsi. Yəni, şəkərli diabeti olan bir xəstənin LDL xolesterinə, trigliseridlərinə baxmadan ona şəkərli endirici dərman veririksə, biz bu xəstənin şəkərini endirsək də metabolizmanın digər parametrinə önəm vermədiyi üçün bu müalicə yetərsiz qalır və mütləq bağışlanmamız bir səhv olar. Bir xəstəmizi ya kardioloqa göndərməliyik, yaxud da statin təyin etməyimiz lazımdır. Bəzi qrup xəstələr var ki, statin qəbul edə bilmirlər. Yəni, o zaman biz dozanı düşürməmiz lazımdır. Bəzilərində statin intoleransı var. Bu çox az qrup bir xəstələrdir. Statin içib də kiminsə siroz olduğunu görmədə və hardasa yayınlanmadı. Sadəcə üst normanın üst qatının ALT-ni 3 qatının üst qatına 3 dəfə artıq olursa bu dayandırılır. Rabdomiolis 1 milyon xəstənin birində olacaq nadir bir göstəricidir. Çox az bir xəstələrdə əzələ ağrıları, baş ağrıları və s. ola bilər. Biz statin terapiyasına xolesterin endirici müalicə kimi deyil, anti-atrosklerotik müalicə kimi yanaşmamız lazım və xəstənə bunu başlamalıyıq. Sizin ürək damar risklərinizdən, insultdan qoruyan bir maddədir. Statin dışı terapiyalar təbii ki var. Fiziki aktivliyi, dieti, aerobikası, idmanı, siqareti buraxması, alkoqolun uzaqlaşması, yağlı yiyəcəklərdən, xüsusən şəkərli qidalardan qaçmağı lazımdır. Çünki bizim aldığımız şəkərli qidalar insulin hormonu tərəfindən neytrallaşdırıcı trigliseridlərə və iç yağlanmaya səbəb olur. Yəni qidada şəkərli qidaların, xüsusən bəzi şəkərlərin minimuma endirilməyi eyni zamanda xəstə üçün antisklerotik terapiyadır. Amma yetmir. Biz xəstəmizə nə qədər pəhrizi saxlasaq, davşan kimi ancaq kök kələm yedilsək belə, diabet xəstəsinə statin vermək məcburiyyətindəyik. Amma bəzən statin də yetmir.
Monoterapiyadan başlayıb maksimal doziyə çıxmamız lazımdır. Xəstə bunu yetmirsə, yaxud da maksimal doziyə çatdıq, rozuvastatini 40 mg verdik, yetmədi. O zaman biz xəstəmizə məcbur ikinci bir əlavə dərman qoşaq. Son illərin bizim üçün çox uğurlu bir preparatı var, ezetimib. Ezetimib intestinal sistemindən təsir intestin üzərində də xolesterinin bağırsağa daşınmasının qarşısını alır və statin terapiyasına əlavə olunursa, bunun xeyli IP Prove tədqiqatı, IT tədqiqatı var, Improve IT tədqiqatında bunun əlavə faydaları, yararları sübut olundu ezetimibin və bu statində çox əlavə olaraq növbəti slaytlarda görəcəksiniz. Ezetimib statin kombinasiyası verilməyi xəstənin lipid profilini daha da yaxınlaşmaya səbəb olur və hədəfə çatmamızda bizə bir variantdır. Ezetimib olarak da rozuvastatinlə kombinasiyayla daha çox tövsiyə edirik. Zaten Azərbaycanda alternativi başka bir şey yox. Yenə Egis firması şirkəti sağ olsunlar. Bizə rozuvastatinin ezetimlə müxtəlif dozlarda kombinasiyasını bəxş ediblər. Belə deyim, biz bunu xəstələrimizə istifadə etməliyik. Çox uğurlu bir kombinasiyadır. Bununla da bəzən ekstra bilgi olarak sizə söylürəm. Ezetimi də verdiyimiz halda əgər biz hədəfə çata bilmiriksə, o zaman proprotein konvertasyonu 16'in keksin 9'un inhibitorları olan PCSK9 inhibitorları olan evaclonkamp ve alirocumab preparatları var. Ama diabetli xəstələr üçün hala tədqiqatlar devam edir. Mən hər xəstə PCSK9 verməyin tərəfdarı deyirəm. Çünki bu preparatlar inyeksiyon formadır. Və doğru düzgün şəkildə haqqıyla bu dərmanını alan, diyetini gözləyən, uyğun dozda verilən xəstələrdə rozuvastatin və ezetimib kombinasiyası bəs edir və PCSK9 inhibitorlarına da ehtiyac qalmır. Amma ezetimibin rozuvastatinlə kombinasiyasının statin terapiyasının diabetli xəstələrdə faydasını doğrulayacaq tədqiqatlar var. Bunlardan biri də Improve IT tədqiqatıdır. Hiperlimitemik müalicədə yeni yanaşmadır bu rozuvastatin və ezetimin bərabər verilməyi. Çünki qaraciyərdə bir tərəfdən xolesterin sintezini azaldırıq, bir tərəfdən seçici olaraq nazik bağırsaqda xolesterinin absorpsiyasını inhib edirik. Statinlər nə iş görür? Hidroksimetil metil, metil guanidin CoA reduktaza fermentini 3 hidroksi 3 metil glutarili koenzim QA reduktaza etməklə inhibə etməklə kardiovaskular preventivliyi, qoruyuculuğu sübut olunan bir preparatdır. Statinlər, belə deyim sizə, kardiovaskular olayların qarşısını alınmağında yeni bir eradır. İki mexanizmdə biz xəstəyə kombinasiya edərək dual inhibisiya apararaq xəstənin lipid profilini yaxşılaşdırmış oluruq. Bir altılar qanunu var statinlərdə. Bizim hər 10 mg artırmamız 6 faiz deyilərə xolesterol səviyyəsini aşağı salır. Deyək, statin xəstəyə 10 mg verirsiniz, deyək, müəyyən faiz azaltdınız. Yetmədi, 20 mg-a çıxırsınız. 6% azaltmış olursunuz. 40 mg çıxırsınız, 6% azaltmış olursunuz. Bunu da bilməmizin yararı var. Hər atdığınız 10 mg 6% mövcud əvvəlki dozanı indirmiş olacaqdır. Bunu da həkim həmkarlarımın bilməyini düşündüyüm deyim, bu slaydı qoydum. 6% aşağı saldığını söylədim. Səviyyəsi təsəvvür edin ki, rozuvastatin verərək biz 6% salmış oluruq. Amma biz ezetimimlə kombinasiya edirsə 24% salmış oluruq. Təsəvvür edin, ezetimim rozuvastatin təsirini artırmağı, 6-nı 4-ə katlanmağı, vurulmağı görür nə dərəcədə bir effekt verir və ona görə biz statin terapiyasını verməliyik. Rozuvastatin diabetli xəstələrə xüsusən daha potent bir aparatdır. Bütün kılavuzlarda, protokollarda rozuvastatin çox öndədir. Çox da statinlər, simvastatin var, pitivastatin var, Provastatin var, çoxdur çıxır, amma bu saat dünyada ən üstün potent preparatı rozuvastatin diabetli xəstələrdə ilk seçimdir. Maksimal həddə çatıb, əgər biz lazımı hədəfə çata bilmədiksə, rozuvastatini ezetimiblə kombinasiya etməyimiz çox məntiqlidir. Çox maraqlı bir sıraiyyətdir. Burada yuxarı-aşağı işarələr var. Sintezi artırmaq və absorpsiyanı azaltmaq. İkili inhibisiya mexanizmi ilə sintez və absorpsiya nisbətində burada görürsünüz. Dual inhibisiyada biz statini aşağı statinlə sintezi salıb, ezetimi və absorpsiyanı aşağı salırıq. Siz son iki slaytda, yəni biri ilə inhibisiyanı, digəri ilə absorpsiyanı hər ikisini görürsünüz. Sonuncu slayt rəqəmlərdə statin ezetimi kombinasiyasında hər ikisini aşağı salaraq biz mövcud lipid profilini mümkün deyil ki, yaxşılaşması mütləq şəkildə bütün xəstələrdə nə qədər mümkündür, effekt olur və LDL düşür. Çünki LDL nə qədər azsa o qədər yaxşı, belə deyim sizə.
Eksplorari tədqiqatını görürsünüz. Bu tədqiqata da həmçinin xolesterin səviyyəsinin aşağı düşməsində rozetimib, rozuvastatin və ezetimib kombinasiyasının tək rozetimibin əlavə olunması ilə 57%-dən 69%-ə qədər xolesterin səviyyəsində bir aşağı düşmə tendensiyası əldə etmiş oluruq. Bu da sonlara yaxınlaşırıq. Ezetimib rozuvastatin statin monoterapiyasının diabet və qeyri-diabet xəstələrdə 27 klinik tədqiqatı müqayisəli nəticəsini göstərən bir tədqiqatdır. Bütün tədqiqatlarda həm non-HDL xolesterolun aşağı düşməyi, həm LDL xolesterolun aşağı düşməyi, ApoB-nin aşağı düşməyi, bütün həlqələrinə rozuvastatin və ezetimib kombinasiyasının xüsusən diabetli xəstələr üçün çox önəmlidir. Müsbət effektini göstərən slaydı görürsünüz. Bizim müəyyən risklərimiz var. Diabetli xəstələrimizdə ekstremal risk çox ciddi bir risk olan, ən yüksək bir risk daşıyan xəstələrdir. Çox yüksək riskdən də yüksək olan bir riskdir. Bu xəstə varsa 55-in altında olmalıdır LDL xolesterolumuz. LDL xolesterol daha aşağı salırıqsa avtomatik non-HDL-si də ApoB-si də düşəcəkdir. Biz daha çox praktik olaraq, praktik həkim olaraq LDL xolesterolun aşağı düşməyinə hədəfləməliyik. Yüksək riskləri 70%, 70 mg desin aşağısında olmalıdır. High risk 100'dür. Bizim istənilən diabet xəstəmiz yüksək risk daşıyır bütün hallarda. Diabet diagnozu qoyulduysa, bu xəstə ürək damar risk kateqoriyası, ateroskleroz üçün yüksək risk daşıyan kardiyovaskular xəstəliklər üçün risk kateqoriyasına aid olan bir qrupdur və bunların LDL xolesterolü 100'ün altında olmağı lazımdır. Düşünün, orta risklə 100'dür. Heç bir risk olmayan, sıfır risk faktoru olan tam cavan insanda belə 130'un üzərində olmağı artıq bizi narahat etməlidir. Yəni, biz hər kəsə təbii ki, statin verməyi anlamına gəlməz bu. Xəstələ yoxdur, xəstə vardır. Amma diabet diagnozu qoyulan xəstələrə statin verilməməyi, onları irəli zamanda kardiyovaskular risklərə, yaxalanma riskini artırmaq və o xəstəni baş-başa buraxmaq deməkdir. Biz bir zənciri, o alovu söndürən kimi qırmaqla, bu xəstənin statin terapiyasını başlamaqla, verməklə və onu doğru düzgün haqqı ilə xəstənin etməsinə motivasiya etməklə bu xəstənin gələcəkdə bəlkə də daha 10 il, 15 il artıq yaşamağına bir vəsilə olmuş ola bilərik. Metabolik sindromun hər bir komponenti major kardiomatik risk faktorudur. Təbii ki, burada abdominal piylənmə var, trigliseridlərin yüksəkliyi var. Biz 150 mg desilitrdən aşağı olmağını çalışmalıyıq. Xüsusən diabetli xəstələrdə hər kəsdə sistini qaz aşağı olmağı lazımdır. Amma 500-lərə keçirsə bu xəstə fibrat başlanmağı lazımdır. Aşağı HDL xolesterin səviyyəsi kişilərdə 40, qadınlarda 50 civarı kimi qəbul olunur və bunun üzərində olmağı lazımdır. HDL xolesterin ən yaxşı artıran şeyi düşünürəm idmandır. Müəyyən qədər statinlərin də bu işdə təsiri var təbii ki, amma xəstənin fiziki fəallığına çox bağlıdır bu. Dislipidemiyanın korreksiyası unudulmamalıdır. Dislipidemiya çox ciddi bir metabolik bir parametredir. Biz heç zaman sadəcə xəstənin şəkərini, A1-C-sini hədəfə alıb da xəstənin təzyiqini, LDL xolesterolunu, trigliseridlərini göz ardı etməməmiz lazımdır. Əziz həmkarlarımız, LDL xolesterol əsas hədəf olaraq baxılmalıdır. Öz risk qrupuna aid hədəf səviyyədə saxlanılmalıdır. Risk qrupunda sizə daha öncəki slaytda göstərdim. Bu slaytda sizə göstərdim. 55, 70, 100. Heç bir risk olmayan insanlarda 130. Daha sonra şəkərli diabet olan xəstələrdə 100 olaraq saxlanılmalıdır söylədiyim kimi. Kardiovaskular risk daşıyan insanlara 70 mg. Antilipidemi preparat olarak statin terapiyası seçilməlidir. Statinlər içərisində rozuvastatin daha potent preparat hesab olunur, daha güclüdür. Yəni, düşünün, 20 mg atorvastatin eşdəyərdir, bərabər də 10 mg rozuvastatinlə. Rozuvastatin 2 dəfə atorvastatin molekulundan bir addım öndədir, yəni artıqdır. Trigliseridlərin 150-dən aşağı olmalıdır. Uyğun aralıqlarla xəstənin qaraciyər fermetlərinə baxırıq. Dərmanların davamlı qəbuluna nəzarət olunmalıdır. Bir kəlmə də söyləyim ki, hamiliyyətə statinlər verilməyə əks göstərişdir. Hamiliyyətə bizim əlimizdə olacaq hansısa bir seçim olmadığı üçün omega 3 verilə bilər, balıq yağı verilər, plazmaferez oluna bilər. Hətta keçən konqrelərin birində mən çox ciddi bir trigliserid səviyyəsi 20 olan bir xəstəni sizə sunmuşdum. Yəni statinlər hamiləlik planlanmasının 3 ay öncə kəsilməyi lazımdır. Bunu da geri gəlmişkən sizlərə bir ekstra bilgi olaraq bildirmək istəyirəm. Nəticə olaraq bütün hipertonik xəstəliklərin, hipertensiv xəstələrin, hipertoniklərin 10-15% sekundardır. Hansısa səbəbə bağlıdır. Səbəb tapılırsa bu xəstədən mutlu, bu xəstəlikdən qurtula bilir. Ağırlaşımlardan qurtula bilir, ölmür. Araşdırma zaman alıcıdır, bahalıdır, yorucudur. Hər zaman xəstələrə söyləyirəm, bu səbr tələb edən bir işdir. İkinci hipertensiv hallar birinci hipertoniya üzərinə əlavə oluna bilər. Bəzən xəstələr ikisi də, primer də var, sekundar da var.
Her zaman. Sekundara o cümlede endokrin kaynaklı hipertensif halılar düzgün muhalece olunduğu hallara tam muhalece olunabilir. Cecilmiş diagnostika ciddi hedef organ zedelenmenin ucubatından sekundar hipertensiyonun letallık, morbidite ve mortalitesini artırmaqdadır. Həkim olarak hipertensif xəstədə aşağıdakıları araşdırmalıyıq. Xəstədə həqiqətən hipertensiya var mı? Peki xəstə panik atak xəstəsidir. Sekundar hipertensiya yol açan bir səbəb var mı? Sekundar hipertensiya şübhəsi varlığına uyğun mütəxəssislərə konsülümə ehtiyacı var mı? Hədəf orqanlarda zədələnmə var mı? Xəstəliklə yanaşı olaraq koronar aorta xəstəlikləri və risk faktorları var mı? Bizim bütün politikamızın mərkəzində xəstəmiz dayanır. Təyin olunan müalicəyə rəğmən, xəstənin təzyiqi, qan şəkəri, lipid səviyyəsi, qan laxtalama komponentləri kontrolda mı? Və müalicə riayətkarlıq necədir? Xəstə dərmanı içir mi, yoxsa günəşli içir? Mən xəstələrə söylürəm, 25 saat təzyiqi saxlayan dərman kəşf olunmayıb. Ən yaxşı dərmanımız Ramipril kimi 24 saat saxlayır. Ona görə dərmanınızı hər gün içməlisiniz. Ramipril yaxşı dərmandır, amma gündəlik içilməli. Bunun təyinatı bu. Ramipril 3 gündən bir dərmanımız olsun. 3 gündən bir içiləcək dərman deyil, həftədə bir içiləcək dərman deyil. Yaxud təzyiqim qalxandan qalxana içən bir dərman deyil. Xəstə bəzən soruşur, doktor, mən limon sıxıram, nə bilim, nar suyu içirəm, alça yeyirəm, konfet şey, naneli konfet çeynirəm, ayağımı vann edirəm. Bunlar heç biri, hamısını edin deyirəm xəstə, edin. Zaten xəstə edəcəkdir. Amma bu bizim dərmanımızı dəyişməyə və dayandırmağa əsas vermir dərmanı içməlisiniz. Çünki insult olarsınız, acillə gələ bilərsiniz, xəstəxanaya gətirilə bilirsiniz. Xəstəyi individual müalicə proqramı tərtib edib, primer və sekundar qoruma planı, həyat tərzi dəyişiklikləri, xörək duzunun azaldılması, fiziki aktivliyə motivasiya, xəstəliyin proqnozunu daha xoşuna çevirmək üçün həkim xəstə həmdərliyinə çalışıb hipertensiya nəzarətdə saxlamaq bizim əsas vəzifəmiz olmalıdır, unutmayaq. Mən diqqətinizə, mən dinlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Bu çiçəkləri hər birinizə göndərirəm. Müqəddəs Ramazan ayının gəlişi münasibətilə hər birinizi təbrik edirəm. Oruc dualarınız qəbul olsun. Egis şirkətinə, Egis farmasevtik kampaniyasına çox təşəkkürlərimi bildirirəm. Bu cür webinarın, online seminarın düzdür, mən sizi hiss edə bilmirəm. Sanki öz-özümə danışırmış kimi. Amma düşünürəm ki, siz mənə dinləyirsiniz, eşitdiniz. Müəyyən qədər hipertensiya, dislipidemiya mövzusudur, yaddaşınıza canlandısa, nə xoş bizlərə. Hamımızın adından Egis şirkətinə təşəkkürlərimi bildirirəm. Zəhmət edən əməkdaşlara. Yenə Ramazan ayınız xeyirli olsun. Mən indi sizin sual qisminiz görə biləcəmsə, sual qisminə keçmək istəyirəm. Görün burada nəsə yazılıb mı onları görmək istəyirəm. Bir-bir suallarınızı cavablayacağım, əziz həmkarlar. Bura yazmaq olar. Maraqlı mövzudur, təşəkkür edirəm. Sualları oxuyuram. Salam, uğurlar, təşəkkür edirəm. Doktoru salamlayıram, Hidayət doktoru təşəkkür edirəm. Şənbə günü webinarımızı izlədim, maraqlı məlumat da verdim, təşəkkür edirəm. Bunun hamısı sizlər üçündür. Salam, əleyk, salam, salam, kolleqlar, hər birinizə salamlar, salamlar, salamlar. Deyəsəm, salam və təşəkkürlər, təşəkkürlər gözəl çıxışa görə. Salam hamıya, salam, çox sağ olun. Mən düşünürəm ki, hər kəs salam vermiş, hər kəs təşəkkür etmiş. Elə bir sual görmədim burada. Yenə suallarınız varsa, təşəkkür edirəm İlahə xanım, Ustayeva, Fidan Afəndiyeva yazmış. Salam, çox sağ olun, maraqlı çıxışa görə. Təşəkkür edirəm hər birinizə. Yenə endokrin hipertensiyalar, dislipidemiyalar haqqında hansısa bir xəstəniz, hansısa bir sualınız varsa cavablamağa hazıram. Bura yazdığınız salamlara görə sizə bir kocaman əleyk salam söyləyirəm. Bu salamları bizlə bərabər olan Egis şirkətinə, bir saatdır mənlə kompüter başında bu proqramı ayarlamağa çalışan Elvin müəllimə, Elvinə xanıma, nə bilim Egisin digər nümayəndələrinə, Şəmsistan müəllimə, Nazim müəllimə, digər Aygün xanıma hamısına təşəkkürlərimi bildirmək istəyirəm. Bu fürsəti bizə yaratdılar. Sağ olsun, çox keyfiyyətli preparatları Avropa keyfiyyətini Azərbaycana gətirmişlər. Sağ olsunlar. Yenə nə suallarınız olsa, bacardığımız qədər cavablamağa hazırıq. Və yenə qədər onlayn olsa sizinlə görüşmüş olduq, evinizə gəlmiş olduq. Hər birinizə təşəkkür edirəm, sağ olun. Nailə xanım Cəfərova, təşəkkür edirəm, maraqlı idi, sağ olun. Leyla xanım, təşəkkür edirsiniz. Mən də sizə təşəkkür edirəm. Samirə Şəkixanova, salamlar yazmış, salamlar. Saadət Məmmədova, təşəkkürlər, təşəkkür edirəm. Azər Məlikov, salamlar, salamlar Azər doktora. Bu, səhv etmirəmsə, Azər müəllim bu lipid çalışma qrupunun rəhbəridir. Sağ olsun, dəyərli həkim kolleqlarımızdan biridir. Çox şadam burada onu görməyə, kardioloqları da burada görməyə. Mehriban xanım İskəndər salam verir bizi, sağ olsun, təşəkkür edirəm. Laura Zalova təşəkkür edir, mən təşəkkür edirəm məni dinlədiyiniz üçün. Sonra kim var?
uğurlar arzu edir doktorlar İlahi Nəsibova, Saadet Məmmədova. Diabet xəstələri rozfasidin, yuxatravasidin seçim preparatı hansı hallardadır? Saadet xanım, çox sağ olun sualınıza görə. Diabet xəstələri üçün bizim ən son, yəqin mənə düşünürəm, görə bilirsiniz. Bu protokolumuz ki var, temin kılavuzu. Yəqin görürsünüz, temin kılavuzu. Mənim yanımda bir sıra protokollar. Arasına şeyler koymuşam, tutmamalı. Hipertensiv kılavuzlar, protokollar, bir sürü hamısını göstermeyeyim. Daha potent preparat olarak bakabilirsiniz, bu kitapta da yazılmış, dislipidemiyaların tedavi kılavuzunda. Potent preparat olarak rozuvastatin daha öndedir. Bu, o anlama gelmesin ki, yalnız xəstiyə rozuvastatin təyin olunmalı, xeyir. Statinler hamısı değerlidir. Müxtəlif ölkələrdə müxtəlif cür. Misal üçün, Yaponiyada pitivastatin daha öndedir. Pitivastatin daha çox yazılır. Ama statinler axır verilmelidir. Sadece diabet hastaları için son araştırmalar, çalışmalarda rozuvastatin molekulun daha potent, daha lidere kolesterol indirici xüsusiyyeti ön plandadır ve rozuvastatin verilmeyeni daha çok uygun bilinir. Biz de rozuvastatin verilmeyeni destekleriz. Ama atorvastatin verilmeyi de xəta değildir. Verebilirsin uygun dozada. Bəzən xəstə rozunu toler edebilmez. Atoru daha yaxşı geçirebilir. Yaxud simvastatini daha yaxşı geçirebilir. Yaxud da pitivastatini, yaxud da fluvastatini fərq etmir. Axır statin verilsin. Ama diabetik xəstələr içerisinde en altın rozuvastatindir. O daha potentdir. Mən xəstələrimi şəxsən rozuvastatini təyin edirəm. Homosistein haqqında webinar təşkil etmək mümkündür. İnşallah mümkündür olar. Sağ olsun Samirə xanım. Aygün Əhmədova, çox maraqlı məlumatlardır. Təşəkkürlər. Çox sağ olun Aygün xanım, minnətdaram. Lamiyə xanım Həbbəli gözəl sual verir. Ramazan ayı dövründə beta bloker və açıq inhibitorlanan xəstə hər iki dərman səhər imsak vaxtı qəbul etmək olar mı? Lamiyə xanım, sağ olun gözəl sualınıza görə. Mən xatırlayırsam 6-cı gün Novartis şirkəti ilə bərabər Ramazan ayı və şəkərli diabet mövzusunda bir saatlik mühazirə etdim. Təbii ki, orada toxunduq ki, xəstədə dərmanlara kəsilmədirlər, söz yox. Xəstənin normal rutin rejimi pozulduğu üçün xəstənin bir deyim, aktiv dərman, peroral dərman qəbulu vaxtı imsak və iftar arasına düşür. Bu xəstələr təbii ki, yeməkdən öncə adətən ac qarına verir, beta blokerini qəbul edir. Sahura yaxın da, sahurda da bunu qəbul edə bilər. Arada yeməkdən sonra ACE inhibitorunu içə bilər, amma mütləq bu dərmanı dayandırmadan içməyə lazım. Xəstələrimiz bəzən oruçluq zamanı Ramazan ayında təzyiq dərmanlarını azaldır və ya kəsir. Doğru deyil. Amma yaxşı olar ki, şəkərli diabet xəstəsi mütləq bir şəkildə, şəkərli diabet xəstəsi mütləq risk qrupunu təyin etmək üçün kontrollarımıza gəlməlidir öz yerində. Amma təzyiq xəstəsinə qədər təzyiq dərmanı yazan həkimin məsləhətləşməyi lazımdır. Mənim düşüncəmcə, eğer içirse, həkim hala çata bilmir, temboli indi, karantin rejimde de her zaman həkimine çatmak olur. Mən azıb telefonla əlaqa saxlaya bilər, həkimden soruşa bilər. Belki de bu bizlerin de bir xətasıdır ki, həkimlerimiz olarak xəstlərimizin çox mariflendirici məlumatları vermeli. Onlar her zaman bizi el çatan olarak məlumatları dinləməlidirlər. Bütün hallara xəstə, istər beta blocker, istər ACE inhibitoru, istər ACE inhibitoru sartanlar, istər digər kardioloji preparatlar olsun, antikoagulantlar olsun, onları heç bir halda həkimin soruşumuna kəsilməlidir və oruc ibadətində bu dərmanın kəsilməsi üçün göstəriş deyildir. Onları sahur və iftar vaxtları arasında ara-ara qəbul edə bilərlər. Aygün xanım Axundovanın sualı çox maraqlıdır. Lidl-i normal göstərici aldıqda saxlayıcı dozu necə götürmək lazımdır? Saxlayıcı doza olduğu kimi, deyək ki, mən xəstəyə rozuvastatin 10 mg'a başladım. Baxıb gördüm, xəstə bir ay sonra gəldi. Adətən belə edirik, belə də olunmalıdır. Bir aydan sonra baxırıq xəstənin qaraca testlərinə. 4-12 həftə sonra xəstə kontrola mütləq gəlməlidir. Baxdıq gördük, xəstənin kolesterol normaya düşməmişdir. Xəstə diabet xəstəsidir, deyək 100'ün altına düşməlidir. 130 olmuşdur, 200'dən 130 düşmüşdür, yaxud 160'dan 110'a düşmüşdür. Yaxud da çox yüksək risk qrupunun olan bir xəstədir. Deyə 70'dən altı aşağı salmalıyam, 80'ə düşmüşdür, 70'dən altı deyildir. O zaman dozanı bir artırıram, bir miqdar artırıram. Artıq deyə 40 mg rozuvastatin verirəm, yaxud rozuvastatin plus ezetimib verirəm. Baxıb görürüm, bəli, diabet xəstəsidir. Major bir risk faktoru yoxdur. Bu xəstənin LDL kolesterol 90'a düşdü, hədəfdəyəm. Saxlayıcı dozun davam olunmalıdır. Əlavə təsirləri olmayan xəstələrə yenə bizim kitabımız, temp protokolumuz ildə bir dəfə kontrolu məsləhət görür. İldə bir dəfə. Yəni son 2019 protokolundan danışıram. Bizim daha çox istinad etdiyimiz
diabetes mellitusun tanı tedavi protokolunda diğer protokollarda belədir. Əlavə bir təsir, əlavə bir xəstənin narahatçılığı yoxdursa, qaraciyər normaldırsa, bu xəstənin dərmanı davam etmək şərti ilə ildə bir dəfə lipid profilini yoxlamağı məsləhətdir. Daha sonra Lamiyə xanımı oxudum, Aygün xanımı oxudum. Səadət Məmmədova təşəkkürlər yazıb, sağ olsun Səadət xanım. Günəş Muradova, əgər xolesterin normadadırsa, rozfasetinə gün aşırı vermək olar, qeyd xəstə hipertonik ürəkdə stent var və şəkər xəstə. Xeyr, heç bir yəni yazılan protokollarda rozfasetin gün aşırı verilməyi yoxdur. Belə bir şey mən oxumadım. Yəni rozfasetini biz gün aşırı verək, yaxud da həftədə 2 dəfə verək, 3 dəfə verək. Gün aşırı nə üçün verək? Xəstədə intolerans varsa dozanı salmalıyıq. Yaxud xəstəyə deyək 20 mg qəbul edə bilmir rozfasetini. 10 mg plus ezetimib verə bilərik bu xəstəyə. Gün aşırı vermək məsələsini mən heç vaxt oxumadım. Bu dərmanlar adətən axşam verilir. Sabaha qarşı yüksələn xolesterolun salmaq üçün daha çox axşam verilir. Daha çox axşam yuxudan, yeməkdən sonra verilir. Daha çox xəstələrimizə. Amma gün istənilən zaman qəbul edə bilər. Statin preparatlarının yeməyə, qida qəbuluna bir təsiri yoxdur. Acı da toxta verilə bilər. Amma daha çox biz xəstələrimə, adətən kardioloqlara reseptlərində axşam yeməkdən sonra bir tablet için düzenli şəkildə gün aşırı vermək söhbəti yoxdur. Hər gün xəstə davamlı içməlidir. Günəş Muradovanın sualını oxudum. Ürəkdə stent varsa, xüsusən bu xəstə ömür boyu dərmanı içməlidir. Hipertonikdirsə büyük risk faktörüdür, diabet xəstə risk faktörüdür. Sizin bu xəstəniz Günəş xanım çox yüksək bir risk qrupuna daxil olduğu üçün bu xəstənin xolesterolini LDL səviyyəsi xüsusən 70-in altında olmağı şərtdir, düşünürəm. Sevinç Əhmədova, salam Hidayət doktor, əleyküm salam, bizim əleyküm salam, dəyərli Sevinç xanım, sağ olasız. Xolesterin ve LDL normanın üst həddi olub, triglisirid 200-300 aralığında olanda hansı əsas dozda da müalicə başlamaq məsləhət görürsünüz? Maraqlı sualdır Sevinç xanımın sualı. Bəzən LDL-ni biz normaya salırıq, amma triglisiridləri normaya sala bilmirik. Xəstənin deyək LDL xolesterini normaya geldi, amma triglisiridləri yox. Nəzərə alaq ki, statin preparatları müəyyən qədər triglisiridləri normaya salır. Triglisiridləri 500 üzərinə keçmədikcə xəstəyə fibrat verilməyə ehtiyac yoxdur, statinlə müalicə davam olunmalıdır. Statinlə verilən müalicə triglisiridləri də bəzən normaya salır. Biz müalicəmizdə total xolesterinin səviyyəsinin ölçülməsi və total xolesterinə görə müalicə verilməsi doğru bir yanaşma deyildir. Düzdür, baxırıq, ümumi teorik bir əhəmiyyəti var. Amma bizim üçün lipid profilində və LDL-də o qədər, hər hamısının yeri var. Amma ən önəmli xəstədə HDL, LDL triqliseridlərdir. Kişilərdə HDL-in 40-ın üzərində, qadınlarda 50-ın üzərində, LDL-in diabetli xəstələrə dediyim göstəricilərə uyğun 100-ün altında, triqliseridlərə 150-nin altında miligram desilitr olaraq söyləyirəm hamısında salınmağı şərtdir. Bu xəstədə total xolesterin baxımına o qədər əhəmiyyəti yoxdur. Amma LDL normanın üst həddi. Normanın üst həddi deyər, şimdi konkret bilmirəm. Xəstəlik yoxdur, xəstə vardır. Bir diabet xəstəsinə söhbət gedirsə, 100-dürsə, altına salınmağa, biraz da aşağı endirməyi önəmlidir. Misal üçün, burada bir, deyək, 6-10% civarında hərəkətin fiziki aktivliyin rolu var. Siqaret buraxmanın bir rolu var. Fiziki aktivliyin yanaşı pəhrizin çox önəmi var. Onlar da müəyyən qədər bir 6-10 civarında faiz o etibarilə. Nedir? Xolesterin salırsa, o qədər yüksək dozlara bəzən çıxmağa ehtiyac da qalmır. Bu kombinə olmalıdır, təbii ki bu. Üst həddindədir, deyək. Amma triqlisir 200-300 arasındadır. Sevinç xanım, triqlisiridlər adətən dietə çox gözəl cavab verir. Xəstə deyək, yağlı qidalardan, xüsusən gecə yeməklərindən, bəzi şəkərlərdən, şokoladlardan, simitdən, nə bilim, bu kimi bəzi şəkərlərdən uzaqdırsa, fiziki aktivliyi qaydasındadırsa, kilo verməyə motivasiya və kilo vermək əzmindədirsə, belə bir iradəsi varsa, o xəstənin triqlisirid normaya gələcəkdir. Amma düşünürəm ki, xəstənin LDL-si normaya gətirdiniz. Triqlisirid normada deyilsə, 250-dirsə, deyək, 300-dürsə, diabet xəstəsidirsə, yenə hədəfdə deyilsiniz. Bu xəstəni yenə uğraşmaq və kontrolda saxlamaq lazım. Bir ay sonra yenə gəl. Kilonuzu kontrol edin. Bu xəstə yeri gəlirsə, direkt verə bilirsiniz. Əgər obez xəstədirsə, nə olursa olsun xəstə kilo versin. Diyetine çok ciddi dikkat edirsiniz. Eğer hastanın yine de statin artırabilirik, bu hastaya 200-300 için fenofibrat vermeye o kadar ihtiyacı yoktur. Bu hastaya düşünürüm eğer bütün bunlara rağmen siz trigliseritleri 300'den aşağı salmışsınızsa, salabilmirsinizsə
bir miqdar statini yenə artırmaq lazımdır. Yəni xəstəyə rozuvastatin 10 yox 20 verə bilirsiniz. 20 yox 40 verə bilirsiniz. Yetər ki 150-nin altına düşsün. Xəstə kilo verdikdən sonra müəyyən qədər dietini gözlədikdən sonra yenə də statin dozasını düşə bilirsiniz. Məncə statini artırmaq nəyə lazımdır? Nəyə ki fiqratın verilməyi. Bilmirəm nə dərəcədə qane etdim Sevinç xanımın. Nazənin xanım təşəkkür edirəm İdayət doktor. Çox təşəkkür edirəm. Sağ olun. Al şovu bu deyəsən ingilis yox ingilis deyilmiş. Bu ali şov. Neysə, salam, önce İngilizce anladım sualı. Salam doktor, lipid yüksəkliyində mən bu sualı oxuya bilmədim. Nədir? Lipid yüksəksə H10 və B3 RA və oya tak oaza bil. Oxuyum. Ali Şov, siz ya normal bunu İngilizce yazın, oxuyum. Ya da normal adabancı yazın. Çox üzürlü sayın, mən bunu oxuya bilmədim. Tam anlaya bilmədim sualınızı. Çünki çox qısaltmalar var. Bu iletol bilmirəm nədir. Neyse bu yəqin ki xarici vətəndaşdır bəlkə də. Ya, tam aydın ingiliscə yazın. Oxuyum görüm nə yazmışsınız. Dürdana Baxışova salam. Çox salamlar Dürdana xanım. Xoş gəldiniz. Dəyərli məlumat üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm və hamınızı məqamınızı təbrik edirəm. Çox sağ olun. Dürdana xanım bizə təbrik və təşəkkür yazmış. Mən təşəkkür edirəm. Sevinç xanım təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Mən təşəkkür edirəm. Yenə suallarınızı gözləyirəm dəyərli kolleqalar. Sizlərdən bu motivasiyadır mənim üçün. Həqiqətən çox böyük motivasiyadır. Bizim Endokrin Klub səhifəmizdə yenə növbəti webinarımız olacaq növbəti həftə üçün. Çox güman tiretoksikozlarla bağlı bir seminarımız olacaqdır. Sağ olsunlar. Keçən həftə diabetlə Ramazanla bağlı oldu. Bu dəfə hipertenziya və dislipidemiyalarla bağlı oldu. Bunlar hamısı həm bizi müəyyən qədər indi canlı olaraq görüşə bilməsək də ən azı internet üzərindən görüşməmiz üçün vəsilədir. Bilgilərin yenilənməsi üçün, bilməliklərinizi öyrənmək üçün. Ona görə həqiqətən təşkilatçılara hamımızdan da təşəkkür edirəm. Bir daha. Nigar Asaliyeva, salam. Yaşlı diabet xəstələrində xolesterin göstəriciləri normadadırsa, yaşlı xəstələrdə abdomen riski nəzərə alsaq, statin davam etməlidirmi? Deməli, belə bir qayda var. Nigar xanım, sizə çox təşəkkür edirəm. Əslində, çox gözəl bir sual verdiniz. Heriatrik yaş qrupunda statin verilməsi, heriatrik yaş qrupunda. Mən sizin verdiyiniz Nigar xanım bu sualı beynəlxalq konqrelərdə bu işlə çox təcrübəsi olan üst səviyyədə hocaların birinə, həkimlərin birinə də soruşdum. Onların mənə verdiyi cavabı mən sizə olduğu kimi çatdırmaq istəyirəm. Əgər kardiyovaskular risk faktoru varsa, diabet, siqaret, hipertenziya, stent, keçirilmiş insult, infarkt anamnezi varsa, statin 100 yaşında belə verilməli. Yəni, statinin yaş sərhədi olmur. Əgər kardiyovaskular risk faktoru varsa, çünki bu kardioprotein preventivdir və kardioprotektivdir, qoruyucudur statin. Amma təbii ki, aşağı dozalarda tam belə deyim, yaxından nəzarətlə xəstənin qaraciyər funksional testlərini nəzarət altında saxlamaqla, digər metabolik parametrləri nəzarət altında saxlamaqla verilməlidir. Amma təbii ki, ciddi bir risk faktoru yoxdursa, xolesterin səviyyəsi çox yüksək səviyyələrdə 100-ün altındadırsa, irəli yaşlarda bəli verilməyə bilər, çünki radiomiyal riski vardır. Amma bu xəstələrə kreatin fosfokinazına baxmaq lazım, EMB fraksiyasına baxmaq lazım, testi soruşmaq lazım. Deyək bu xəstənə deyən o digər xəstələri illə bir dəfə çağırırıqsa, orta yaşlı xəstəni, 50 yaşlı bir insanı, deyək 85 yaşlı xəstəni bir ay, 3 aydan bir yaxından təqib etmək lazımdır. Qaraciyər testlərinə baxmamız lazımdır. Dozanı aşağı endirməmiz lazımdır. Amma bu xəstənin deyək bir stendi varsa, infarkt anamnezi varsa, insult keçiribsə, yaxud ciddi bir insulin alan diabetlidirsə, yaxud da heç almayan bir diabetlidirsə, artıq bu high risk qrupuna daxil olduğu üçün statini kəsməmiz yaxud da başlamamamız uyğun deyil. Çünki rabdomiyaliz nadir bir şeydir. Bizim ixtiyarımız yoxdur ki, bu xəstəni statinsiz baş-başa buraxaq. Düşünürəm ki, diabetli xəstələrin poliklinikalarda biz həkimlər tərəfindən də suçumuzu etiraf etməmiz lazımdır ki, statin verilməsində bir boşluq var. Xəstələr statin yetərli içmir və həkimlər də bunu yetərli nəzarət etmirlər. Bu xəstələr üçün irəli zamanlarda böyük kardiovaskular risklər və reanimasiya vizitlərinə bir səbəbdir. Biz xəstəmizə statin verməliyik ehtimal olunan hallarda. Lamiyə xanımın bəzi pasientlər olur ki, Həbibbəyli, yüngül triqlisir yüksəkliyində yağlardan kasıb pəhriz yəqin etsək də 3 ay sonra müayinəyə daha yüksək triqlisir aşkar olunur və nə ilə qədər oluna bilir.
Təbii ki, söylediğim kimi trigliseritlerin yüksəkliyi pərhizə çox gözəl cavab verir. Ağdəniz diyeti, 2 porsiyon həftədə balıq yeyilməyi. Bizim protokolumuzda da var bu. Həm obezite protokolunda, həm de diabet protokolunda, hipertenziya, dislipidemiya protokolunda balıq ağırlıqlı bəslənmə, tərəvəz ağırlıqlı bəslənmə, Ağdəniz diyeti trigliseritlerin salınmağında çox ciddi bir faydası var. Yüngül trigliserit yüksəkliyində dərhal xəstəyə fibrat verilməyin tərəfdarı deyiləm. Biz bu xəstəyə ilk öncə bizim xəstəmiz gələndə istər hipertenziya olsun, istər diabet olsun nə deyirik? Həyat tərzi dəyişikliyi, life change, həyat tərzi dəyişiklikləri. Biz həyat tərzi dəyişikliklərin asanlıqla belə üstünə keçməli deyilik. Bu xəstələrə oturub qarşımıza alıb ətraflı, detallı baş salmamız lazımdır. Həyat tərzi dəyişikliklər həyat qurtarıcıdır. Bu sizin çox önəmlidir. Siz əgər həyat tərzi dəyişiklikləri etmirsinizsə, hansı dərmanı isə təyin edirsiniz, siz biz keyfiyyətli effekt əldə etməyəcəyik. Bunu xəstəmizə bilməmiz lazımdır və doğru buyurursunuz. Pəhrizə cavab verən hallarda trigliserit normaya sahib olur və effektiv qısa dərmana əvəzinə ehtiyac qalmır. Sağ olsun Lamiyə xanım bu sualına görə. Günay İsmailova yazmış. Salam doktor, əleyhissalam. Vedrə normal yalnız trigliserit yüksəkdirsə, fibrat təyin edirik. İstədiyimiz nəticə ala bilmirsə, statin əlavə edilməsi necə baxarsınız? Günay xanım, təşəkkür edirəm sualınıza görə. Məsələ belədir, söylədiyim kimi, trigliserit yüksəkliyində dərman qəbulu 500 mg desilitrin üzərində olursa olur. Çünki 500-ün üzəri artıq çox yüksək risk deməkdir. Bu xəstənin pankreat riski var. Pankreatit dolub daşan kapasitəsinin yüksək trigliseritlər onun kapasitəsinin üzərindədir. Pankreat riski olduğu üçün bu xəstə ciddi risk qrupundadır. Bu xəstə alkoqol qəbul edən xəstədirsə pankreat riski daha yüksəkdir və bu xəstədə bir mənalı şəkildə fibrat başlanmalıdır. Genofibrazit, fenofibrat nəsə başlanmağı lazımdır. Amma 500-ün altında olan trigliserit yüksəkliyində bizim hədəfimiz nedir xolesteroldur. Bu hədəfə də yetməkdən ötəri əlimizdə potent preparatlarımız və statinlər. Yəni trigliserit 500-ün altında hədəfimiz nedir? LDL-ni normaya salıb statin başlayırıqsa o 400-300 trigliseritin 150-yə bəzən gəlir çıxır. Və bu qalda biz statini artırmaq lazımdır, fibratın əlavə olunmağa yox. Amma fibrat yüksəkdirsə, o zaman biz xəstəyə trigliserit yüksəkdirsə fibrat başlayırıq. Fibratla statin kombinə də oluna bilər, amma bu zaman xəstənin statinlərin yaratdığı risklər daha da artmış olur. Daha yaxından xəstəni deyək 4 həftədən sonra kontrola çağırmamız lazımdır. Trigliserit normaya gəldikdən sonra bu xəstənin müalicəsini statinlə davam edə bilirik. Amma ailəvi fəmlislər trigliserit 4-4-4-cü tip hipertrigliseridlərə bağlı 4-cü tip hipertrigliseriyası olan xəstələrdə yaxud trigliserit səviyyəsi minlərlə üstündən çox yüksək səviyyələrdə xəstəyə stasionar yatış, bu xəstəyə heparin insulin infuziyası, plazmaferez, aferez və s. kimi müalicələr tətbiq oluna bilər. Səadət Məmmədova çox sağ olun, təşəkkürlər. Mən təşəkkür edirəm Səadət xanım. Sonra yaşı 12-dən aşağı diabet xəstələrinə ailə trigliseriyalı pasiyentlərimizə seçkin preparatınız. Çox maraqlı sual verirsin Səadət Məmmədova. Pediatrik praktikada statinlərin tətbiqi haqqında bir araşdırmamız yoxdur. 18 yaşdan aşağı ciddi araşdırmalar olmadığı üçün risk edirik bunları verməyə. Amma ekstremal hallarda, xüsusən ailəvi homozigot dedilə yüksəkliyinə bağlı familiar heterozigotu var, bilirsiniz homozigotu var hallarda. Bu xəstələrdə çox vaxt bəzi statin də bir işə yaramır. Bunlara plazmaferezlə və bu xəstələr çox erkən yaşlarda ürək damar ağırlaşmalarla ölürlər, yaxud qara çatışmazlığına düşürlər, orqan nəqlinə gedirlər. Bu çox ciddi risk faktorudur. Bu 12 yaşdan aşağı bir həm də diabet xəstəsi olan, familiar hipertrigliserit olan xəstənin heç bir həkimə arzuladığım bir xəstə deyil. Çünki risk qrupu yüksəkdir. Plazmaferez daha ön plandadır. Bunlar üçün statin preparatları risk qrupundadır. Yəni araşdırma yayınlar çox yoxdur. Daha çox bu tədqiqatlar yaşı 18-dən yuxarı böyük insanlar üçündür. Amma riskli qruplarda 10 yaşdan yuxarı xəstələrdə düşük dozlarda statin verilə bilər. Plazmaferez daha ön plana gəlir, aferez daha ön plana gəlir, balıq yağı ön plana gəlir trigliseritlər yüksəkliyində. Yəni riskli bir qrupdur bu xəstələr. Və bunlar üçün önəmli olan bir məsələ bunların yaxın ailə üzvlərinin yoxlanmağı lazım. Yaxud deyək, atada yüksək bir trigliserit yüksəkliyi varsa, 10 yaşında doldurmuş 3 övladının mütləq bir lipid profilinə baxmağı tövsiyə etməmiz lazımdır. Çünki bunlarda da ailəvi hipertrigliseridemiya yaxud da dislipidemiya ola bilər. Əziz kolleqalar, bir də sizə bir şeyi təsnifatı xatırlatmaq istəyirəm. Dislipidemiya nədir əslində? Dislipidemiya iki halda biz söyləyirik. Ya xəstədə bütün lipid profilinin pozulmağı deməkdir,
Yaxud da sadəcə hedirlərin düşüklüyü dislipidemiya deməkdir. Hipertrigliseridemiya isə bəzən xəstənin hedirləsi normal və xolesteri normal, trigliseridi yüksəkdir. Bu sadəcə izolə hipertrigliseridemiya olub və dislipidemiya deyildir. Bu tip 4 Friedreich's sinflanması ilə 4-cü tip bir kateqoriya xəstəliyə aiddir. Xəstəlik sinflanmasında belə gedir. Sonra Rəhilə İsmailova 15 ildə şəkərli diabet və 2 ilə yaxındır aorta kanaşıtlama olubdur. Vəziyyət diabeti var, şuntlama əməliyyatı var, bypassı var bu xəstənin. Arterial hipertensiyası yoxdur, statinin hər gün verilməsi labiddir. Əzil ağrıları müşahidə olunduğunda statinin yönaşı verirəm. Rəhilə xanım, başa düşdüm mən sizin sağ olun sualınıza görə. Siz məcburiyyətdən seçim qarşısında qaldığınız üçün belə bir üsulu seçmişsiniz. Məcburiyyətdənsiz. Mən koronar şuntlama və diabet olan bir xəstənin yüksək risk qrupuna aid etdiyim üçün, ekstremal yüksək risk qrupuna aid olduğu üçün gündəlik verilməsinin tərəfdarıyam. Amma xəstə təbii ki dözmürsə, tolere edə bilmirsə, bu xəstəyə yönaşı verilməsini bir seçim kimi görürəm. Doğru edirsiniz. Amma bu xəstəyə bəlkə də statin dozasını endirib ezetiminlə bərabər verəsiniz. Yəni xəstə deyə 40 mg-lıq rozuvasetdən dözmürsə, 20 mg rozuvasetini ezetimin bilə kombinasiyada verə bilərsiniz. Bəlkə bir ezetimin bu xəstəyə sınayasınız. Bəlkə onda əlavə təsir azalmış olar. Amma heç görə bu da alınmasa, bunu da dözməsə, günaşı verməkdən başqa ayrı bir alternativimiz qalmır. Maraqlı bir sualdır. Nailə Cəfərova, Nailə xanım. Nailə Cəfərova yenə xoş gördük. Rozuvasetin yan təsirində şəkərli diabet ikinci yaranma qeyd olunur. Bu nəzərə şəkərli diabet ikinci tip xəstələrdə şəkər sağlayıcı preparatlarına dozunu artırma məsələ görülür və dəyişmə. Nailə xanım, çox-çox təşəkkür edirəm sizə. Çox gözəl sual verdiniz əslində. Belə bir xof var. Medikamentoz diabet haqqında bizim bir seminarımız olmuşdu, xatırlayırsınız. Bir neçə il bundan qabaq bizim hörmətli həmkarımız Rövşən doktor Həsənovun təqdimatında medikamentoz diabet bir sunumumuz olmuşdu, endokrin klub toplantımız olmuşdu. Orada da bu mövzumuz çox danışıldı. Yəni o qədər mövzu bir mega mövzudur ki, hər küncündən bucağına bəzə çatmaq olmur. Statinlər diabet yaradır mı? Düşünün həkimlər, 250-də 1 nisbətində bəli, diabetə statin üzündən xəstə diabet ola bilər. Yəni 250 bir xəstə düşünək, 250 xəstəyə bir statin veriliksə, onun biri verdiyimiz dərman ucubatından diabet ola bilir. Bu əslində qalsa risk ehtimal çox azdır da bir ehtimaldır. Amma statinlərin o qədər müsbət təsirləri var. O qədər onların belə deyim, müsbət kardioprotektiv, kardiopreventiv təsirləri var ki, biz hətta o 250-də bir diabetinin yaranmağını qəbul etmək məcburiyyətindəyik. Amma 249 xəstəni isə infarktdan qoruyur, insultdan qoruyur, kardiovaskular olaylardan, körlükdən qoruyur. Yəni bu baxımdan hətta statinlərin urik asidi, sinir turşusunu belə alma kimi təsiri var. Yəni bu baxımdan statinlər bizim vazgeçilməmiz və uzun hələ illər boyu kardioloqların, endokrinoloqların, nefroloqların reseptlərində olacaqdır. Jupiter çalışmasını bilirsiniz ki, rozuvasetindən falan bir çalışmadı. Biraz sona çatmamış da bu tədqiqat dayandırıldı. Böyük söz söhbətə səbəb olacaq bir tədqiqat oldu. Jupiter çalışmasında rozuvasetinin şəkərə diabet yaratma ehtimalı irəli sürüldü. Amma sonra məlum oldu ki, bu xüsusi statinlərin sinif özelliklerine bağlı hamısında var. Demək ki, bütün statinlərdə var, kimi az, kimi də çox. Rozuvasetin daha potin, daha lipid endirici bir təsirlərə malik olduğu üçün bəlkə onun diabetə yönelik özəlliyi bir qədər artıqdır. Amma bunun hansı mexanizmdə nə olduğu hələ də elm tərəfindən tam açıqlanmamışdır. Belə deyim sizə ki, bu protokollara geniş şəkildə əks olunan bir bilgi deyildir. Amma belə bir ehtimal az da olsa var, amma biz bu dərmanın müsbət effektləri nəzərə alaraq o diabetik teogenik təsiri yandan görməliyik. Yəni belə deyim də bir çox da önəm verməməliyik çünki bunun müsbət təsiri daha çoxdur. Dozanın artırması ilə bu təsir artırımı tam bu bilinən bir effekt deyildir. Məncə biz xəstəmizi loaded HDL-sini aşağı salmaq üçün ən maksimal dozaya çıxmamız lazımdır. Rozuvasetin bu baxımdan daha potentdir. Hətta diabet yaratsa belə çünki bu effekt bir ehtimaldır. Verdiyi yaraların nisbətində bu effekt çox azdır və adətən biz rozuvasetin kimə başlayırıq? Zaten diabet olmuş xəstələrə başlayırıq. Yəni diabeti olmayan bir xəstəyə statin başlamamız nisbətən daha nadirdir, deyilmi doktorlar? Biz statin preparatını başlayırıq deyək diabetli xəstəyə, zaten bu diabet. Amma diabet progresiyonunu artırdı, diabetin inkişafını təkan verdi, daha da kötüləşdirdi, progressivləşdirdi. Bu baxımdan
yeterli yayınlar olmadığı için bir şey dememiz mümkün değil. Nailə xanıma təşəkkür edirəm. Rəhlə xanım, Saadet xanım sağ olsun. Sevinç xanım, Lamiyə xanım gözəl suallar üçün. Rəhlə xanıma yeni bir sual var. Pasiyent zihni işləsə də fiziki aktivlik qənaət bəxşdir. İnsülin tələblidir. Bildim. Şəkər salıcı preparatların dozasını artırmağı soruşursunuz. Yox. Şəkər salıcı preparatların dozasını əgər bir xəta və yaxud da bir nadir hallar yoxdursa HbA1c glikohemoqlobin göstəricilərlə kontrol edirik. Yəni rozuvastatin verdiyimizə görə sənin diabetin pisləşəcək və mən sənə verdiyim deyək gliklazidin təsirinin dozasını artırmalıyam və yaxud metforminin biraz artırmalıyam. Belə bir şey yoxdur. Siz xəstənin dieti, fiziki aktivliyi, dərmanlara uyumu ilə yanaşı insulin rezervinin vəziyyətini, diabetinin yaşını, tipini nəzərə alaraq və uyğun bir seçim verməlisiniz. Rozuvastatinə görə, rozuvastatin almağı ucbatından mən sənin oral antibiotik dərmanlarını artıracağım deyə belə bir şey yoxdur. Bunu glikohemoqlobin göstəriciləri kontrol edirik. Rozuvastatinin verilməsi xəstənin ekstra deyək, dərman qəbulunu artırmağa səbəb deyildir. Sonra çox sağ olun Rəhlə xanım. Niyar Əsəliyeva yaz, maraqlı mühazirə edir, Hidayət Toxtizə və Ed Şirkin təşəkkür edirəm. Ramazan ayı münasibətilə təbrik edirəm. Nigar xanım, mən təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Əziz kolleqalar, məni dinləyənlər, kifayət qədər suallarla əlaqədar və burada yazılardan görürəm ki, bir auditoriya, bir audience qatılmış oldu mühazirəyə. Mən sizin hər birinizə təşəkkür edirəm, dinlədiyinizə görə, zaman ayırdığınıza görə. Evdə oturmaq və mühazirə dinləmək hər zaman asan bir şey deyil. Eci şirkətinə, bütün kollektivinə, bu işdə əmək olan bütün insanlara təşəkkür edirəm. Eci şirkəti tək bizim üçün deyil, eyni zamanda digər ixtisaslı həkimlər üçün də bu webinarlara təşkil edir. Hətta insan qaynaqları və elmi baxımından çox, belə deyim, önəm verilən firmalardan, şirkətlərdən biridir. Hər zaman bizləri həkimlərə düşünür. Onlara bu tədbirə görə çox təşəkkür edirəm. Hər bir əməkdaşına, Elbinə xanım, yenə deyirəm, Elbin müəllim, zəhmət olan insanlar, başda olmaqla Nazim müəllim, Şəmistan müəllim və s. Ramazan ayınız xeyirli, uğurlu olsun. Yəqin mənim kimi orucunuz, bir qisminiz, orucunuz qəbul olunsun. Hər birinizə təşəkkür edirəm. İnşallah növbət toplantılara görüşürük. Hər zaman suallarınız, bizim klub səhifəmiz var, WhatsApp qrupumuz var. Hər zaman telefonlarımız bir mesaj qədər sizə yaxınıq. Xüsusən gənc həmkarlarımız, hansısa maraqlı xəstələri paylaşa bilərik, klub səhifəmizdə müzakirə çıxara bilərsiniz. Növbəti toplantılar da Endokrin klub səhifəmizdə yayımlanacaqdır. Hər birinizə təşəkkürlər, xoş istirahətlər. Düşünürəm, müəyyən qədər sizə faydalı olduq. Bunun üçün özümü çox xoşbəxt hiss edirəm. Hər birinizdə mənə dinlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.